Salam değerli həmvətənlərim, hər birinizi salamlayıram. Allah sizi var eləsin, Allah sizi bərxudar eləsin. Mən canavar Qabil Türkoğlu sizlərlə canlı yayındayam. Bax, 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 bax. Əla, gözəl, gözəl, gözəl. Gözəl günümüz olsun, gözəl günlərimiz hələ qabaqdadır. Değerli həmvətənlərim, değerli soydaşlarım, bax, bu da qəşəng şeydir. Lidl marketlerde olur. Görürsünüz ki, qəşəngdir, çok qəşəng. Bunun tərkibi nədir? Görürsünüz, limonla bir de zencefil. Adam bunu birdən-birə içir, axıra qədər, sonra da tüstülüyür. Bəli, malicə əhəmiyyətlidir, gözəl bir şeydir. Deməli, deyir, mən də təzə tapmışam, Məhəmməd Mirzəli göstərdi mənə. Hə, göz minişikləri, nə tərsiniz? Ha, Mila, sen güzel insansan. Arada bir kulaklarıma şikayet gelir Mila'dan, adminden. Orada Kuriprovka düzeldir deyirlər, Kuriprovka. O ismi de kimi. Mila öyle şeyler elemez. Yoksa Mila'nın Murov dağlarına pervod eləyərəm. Demeli, heç ne. Qabilin grupu da, kardeşi da, nem bacısı da, babası da, balası da Qabil olmalıdır. Demek necə deyim? Yok, elə biraz düz getmez. De, belə de deyək ki. Mənim necə kardeşim, neslim, köküm, bacım, dedem, mamam, anam, dişim, hamısı mənim xalqımsa da, mənim adminlerim, məni sevən, onun da en azından, hələ buradaki adminlerin, necə deyirlər, ağ saqqalı, ağ bir şeyi, körpəsi, böyüyü, kiçiyi, nə qəbul edirsə, hamısı mənəm. İstərsə necə deyim, zərbə vurmağa çalışsın, istərsə dəstək verməyə çalışsın. Uzun sözün qısası, qəşəng olun, qəşəng. Deməli, pıxı insanlardır, mən fəalları söyüb blok edənlərə etirazımı bildirmişəm. Heç nə, yox, yox, etməyin elə. Bilirsiniz ki, mən elə bir çörək dizin üstünde olan bir adamam ki. Benden 100 il çörək kəsin kimlənsə. Benim için kanun kanun. Benim için kanun kanundur. Ha. Bak, Mirzəli ilə kardeş döyüldük. Döyülük mü kardeş? Ha? Ha, burada ben doğma kardeşim. Benim kapıma gelse koymaram ben. Ben çünkü bilirim de kime zehir veriblər git Qabilin evine. Güya iş axtarırsan, işe göre gelibsən. Viza da veririk. Vizanı da götür git. Neyse Qabil akşam yemeğe kat zehri. Sonra aile kırılsın. Seni biz götürüp getireceğiz vesaire veylahı. Öyle mi? Ben gör ne kadar necə deyim, yakın olmalı sanki. Bir yerde çörek kesersen. Evine gidersen. Evine davet ediyorsan. Yani Mehmet Mirzəli'nin ayrıldığımız neçə gündür. İki defa dalaşıp barışmış. Menden ötürü problem yoktu ha. Menden ötürü. Kanun kanun. Qayda qayda. Vessalam ha. Ya çıx mənə sübut elə ki, Qabil, sən düzgün deyilsən, sən səhvsən, deyim ki, hə, bax, mən səhvəm. Ya da ki, qardaş, mən düzgünəmsə, vəssalam, sözümü deməliyəm, haqqı deməliyəm, qutar getdi. Və düzdür, stupkiyə getdiyim amillər var, əməllər var, məsələn, xalç cəbhəsi olsun, başqa-başqa işlər olsun, stupkiyə getdiyim, göz yumduğum şeylər var. O da nəyə görə? Əslində göz yummamalıyam. Ama xalqımızın elə bir geri zekalı kütləsi, təbəqəsi var ki, orada həvəsdən salma proses gedəcək, ümitsizlik yaradacaq deyə demirəm. Ama belə əvvəllər deməmişəm, yəni ona görə. İndi yox, indi bu gün üçün bunu demirəm. Yəni indiyə kimi mediada həvəsdən salmayacaq deyə bu əcil. Ama bəzən işarələrini vurmuşam, Arifə bəs eləyir o. Arif adama bəs eləyir ki, işarəsini vurmuşam, iynəsini vurmuşam. Neyse, uzun sözün kısası. Dünən nədən danışdıq? Yəqin ki TikTok'a geldi. YouTube'da bilirsiniz de yani yəqin ki başa düşersiniz. Bəzi xəbərlərim oldu. Məsələn, dünən burada mən vermədim xəbər. Hansı xəbəri? Qara pişik məsələsini TikTok'da verdim. TikTok'da da qara pişik məsələsinə 27 min düzdür. Yani canlı baxışımız 27 mine kadar kalktı. 27 mini de keçdi. Dünən TikTok canlı yayınımızın izleyicileri
27 mini keçdi o yana. Bir barmaqdan əmələ gələn bir qəhbənin balası var. Sakodu nədir? Nəslinin ağzına verdiyiniz. Sakodu nədir? O da oradan göndərib ki, cəmatı. Gedin ora 99, 90, 999 yazın. Həm 99 yazın. Güya blok olacaq. Mənim yayımın blok olacaq. O 99, 999 yazanlar var. Sıraz mən deyirlər MTN işçiləri də tanıyırıq bunu. Mən elə sırazı yoldaşım sırazı mənə yazdı. MT'nin işçileridir. Dikkat elədim gözümün ucuyla. Gördüm ki, bəli. Polis MT'nin bandadır işçileridir. Çoxsu. Onların uşaqlarıdır. Və bunlar Sako'nu izleyenler. Bizə Sako bandadırın küçüğüdür axı. Onun bağışçısını dombaldaşam. Anasını dombaldaşam. İnanın Allah'a. Ha. Bu, kardeş başkası gelse prezidentle maraqlı olacak. Ha, maraqlı söhbət olacak. Qabil gələndə. Oy, oy, oy. Necə deyirlər? Cənnət var, cənnət. Cennete düştün. Cennette ne maraqlı ne var he? Ne var he maraqlı? Oradakıların söydürəsiz o cennettekiler. Ne var he maraqlı? Hamısı ələkdən, xəlbirdən keçmiş. Hamısı tutaq ki varsa da birinci mən ona inanmıram. Cennet cehennem söhbətinə. İkinci mən Allah'a inanıram. İkinci yani o pedofil ərəblərə az da inanmıram mən. Yani mən Allah'a inanıram. Allah'a inanıram. Ve dini inancılara hürmet koyuram. Öz Müslüman dinin ne kadar hürmet koyuramsa ondan artık o biri dinlere hürmet koyuram. Bilirsiniz, sadece değerli hemefendilerim bir de orada bir gülüş atırlar. TikTok'ta 27 bin adamdır da yani bloklamak da mümkün değil orada neyse çatdırmak. 20. Bir de gülüş koydular. Şimdi ben bir gün bir neçe gülüş koydular. O gülüşün ben indi neslini ne inleyeceğim göreceğiz de. Yani bu da neçe faiz insanda diyeyim de size. 4, 3, 2 bin, 27 binin 2 bini harca göt verenliği elədi. 2 bini. 2 bini göt verenliği elədi. İnanın Allah buradan indi devlet təhlükəsizlik xidmətinə deyirəm ki onların hamısını siyasına alın ha. Hamısının anasının bağışını dolmalıcam onların. Onların hamısını rədd edəcəm Azərbaycanla. Mən olma deyirəm bir 50 min, 100 min adam asılacaq azadlıq meydanında. Zəki bəy deyir yox 50 min yox qabil. 1 milyon yaxşıdır. Deyirəm ha ay ki düz insan öldürməyə qarşıyam mən. Açıq deyirəm. Mən insan öldürməyə qarşıyam. Qan tökməyə qarşıyam. Ancaq Oğraşın namussuzun oğluyam əgər onları ölkədən deportasiya eləməsəm. Özü də Axtalıyev deportasiya eləməsəm. Axtalıyev. Mən dedim ha, qadındırsa da axtalayacağım, kişidirsə da axtalayacağım. Ba dedim ha. Dedim ha. İnan Allah'a nəslini sikəcəm Sakonun. Nəslində kim varsa bak, nəsil deyəndə kimi nəzər tutam? Əmi, bibi, dayı, xala. Sonra nə qaldı? Əmi, bibi, böyük qardaş, baba, nənə, onların uşaqları. Bax, sikəcəm hamısını ha. Hamısının götünü sikəcəm ha hamısını. Ba dedim. Ba Ləmanın nəslini sikəcəm ha. Sonra demeyin ki, ay, bir nəslində bir kişi çıxıb susturardı onu. Nəslində bir kişi çıxıb susturardı onu. Ba mən burada hökumətə minnətdaram. Bize karşı çıkan gör göt verenleri, Fuatları, Ata Abdullayevleri, Səbuhiləri özleri susturdular. Hökumətin hansısa bizi seven qüvvələr var, susturdular. Ama bunları susturmayıblar. Bunlar müasir paketi oturanlardır da. Onlar öz xeyrini bilirdiler. Onlara deyirlər, gec zapravkalardan pul yığ oradan buradan. Hər həsində bir jurnalist, bilən prezidentin nə bilir nəyi, fədai fondu, o biri fond. Onların hansısa rədd edirlər de, indi paketi oturanlardır. Necə ki paketi oturan icra başçıları kimi. Ba deyirəm ha. Deyirəm ha, sabah Sakonun nəslindəkilər, MC dayısı, bax sizi dombaldır sikəndə arvadınızı, qızınızı. Demeyin ha. Demeyin ha. Abi demokratik idin sən. Abi nə oldu bunun cəzasını mən niyə çəkməliyəm? Mən deyəcəm mən Almanya'da oturanda haqq uğrunda mübarizə aparanda 55 illik rejimi qovmaq üçün canımı, ailəmi ortaya qoyanda siz bir qəhbənizi, nəslinizin bir qəhbəsini susturamadınız mı? Bak deyirəm ha, mənə qarşı çıxanın nəslini sikəcəm ha. Açın Zəki bəy də xəttədir, söyüş söyürəm deyə qoşmuram.
1 ve 2 dakika koşacağım. Bak deyirəm ha. İndiyə kim ne oldu? Mən bu burada izləyirsiniz məni. Allah canınızı sağ eləsin. Mən yarıdan çoxunuz məni söyürdünüz. Vaxt var idi. İndi sevirsiniz. Onu başa düşdüm. Ama gördüğünüz ki bütün istirablara rağmen, bütün ölümlere, işkencelere rağmen sizi ben tek koymadım. Sizden sonuna kadar gedirəm. Bak deyirəm belə bir vaxtda, belə bir gücləndiyim bir vaxtda, dünyanın dəstəklədiyi bir vaxtda. Elə bilmirəm. Burada dururam babam burada. Bak burada dururam. Ya demeyeyim de istemiyorum diye. O prezident maşını var ya, Cemro, danışıqları belə tutur. Bu da evin etrafında ikisi durur her zaman daim. Deyirəm ben hesabat verende de deyirəm harasa. Harasa deyəndə dünyanın tanınmış simalarından. Mən söz verirəm. Mən gələndə maraqlı olacaq. Götlər dağılacaq. Əli Kərim gəldə nə maraqlı olacaq? Xain Elçi bəy yol gedəcəklər. Nə olacaq? Əli Kərim gəl prezident olsa. Nə olacaq? Xəyanətkar Elçi bəy deyə gəlməyib bi. Xəyanətkar Elçi bəyin də yolunu gedəcəklər ha. Nə olacaq Əli Kərim gəl? Heç nə olmayacaq. Mən gələndə olacaq nəsə. Mən gələndə olacaq nəsə. Tural Sadıqlı prezident olası deyil, o məzələnirdi. Prezident deyə olası deyil. Sadəcə biz manevr elədik. Tural Sadıqlı alıb gəlsən olacaq. Əsil hərəkət qabil gələndə olacaq. Bir dənə Liboy bir adamı deyil. Sabahda adam Qubadi Badoğlu gətirdiniz nə olacaq? İndi kim bir sərçə baş kəsməyib Qubadi Badoğlu? Nə olacaq? Nə prezident olacaq onun? Bizə cəsur ürəkli prezident lazımdır. Savad ikinci dərəcəli, beşinci dərəcəli. Birincisi. İkincisi, mən o savadlı dediğiniz her bir adamla dirəşməyə hazıram. En azından iqtisadiyyatı mənim üzərimə düşəcəyi qədər bilirəm. Ama mənim ixtisasımı, mühəndisliyi, tərsi mexanikanı, götürün hərbini. Bir dənə kim bilir? Yəni o namizədlərdən deyirsiniz, öndə olanlardan, lider dediğinizden deyirsiniz. Ona göre de Qabil prezident olan da maraqlı olacak. Hayat güzel olacak. Yoksa başını bırak ne bunlar ne? Zeki Bey bir salamlıya. Hay güzel aksakal, güzel aksakal. Esselamu aleyküm ve rahmetullah berekatü. Abi salam, salam Allah saxlamış. Həqiqətən de bu çok ağır mücadelədir, çok özde iğrenç bir düşmənlənik. Elə bir düşməndənir ki, həqiqətən qanımızı içir, namusumuzu tapdalayır, bayrağımızı əskik edir, millətimizi də ki kölə görür, qul görür, ondan da aşağı aşağılayır. Ona görə də bütün mübariz edənlərə, bütün mücadilə edənlərə, bütün mərd kişilərə, nərd kişilərə başının üstündə Allahın nəzəri olsun və yol göstərsin haqqın yolunu ki, bütün bu mübarizə edənlər bir-birini başa düşsünlər və bir mərkəzə toplaşa bilsinlər ki, bu mənfum, bu alçaq, iğrənc rejimi yıxa bilək. Moderatorlara da həqiqətən də necə deyərlər, təşəkkür edirik. Allah razı olsun onlardan, Allahın nəzəri olsun başlarının üstündəki. Qoymurlar ki, trollar burada ürəkləri istədiyini yazsınlar. Sağ olsunlar onlar da. Buyur Qabil, Allah sağ olun. Buyur. Sağ ol Zəki bəy. Gedişatımız nə olacaq? İşimiz nə olacaq dəyərli vətənlərim? Deyim sizə. Bugün TikTok yayımımız, TikTok kanalımız, TikTok hardan yayımlanacaq? Kiçik səhifəmizdən, Qabil Türkoğlu 12 səhifəsindən. 7000-ə qədər abunə var idi, bilirəm 8000 civarında abunəsi var. Çünki bəzən adıma çox kanallar açırlar, pul qazanırlar. Mən dedim də dünən dedim 27 min dünən canlı izləyirdi məni. TikTok'a şərəf gətirirsiniz məni dəstəkləməkdən. TikTok'a qeyrət gətirirsiniz. TikTok'a cəsarət gətirirsiniz. Kişiliyi gətirirsiniz. Əsil siyasəti gətirirsiniz TikTok'a qabili dəstəkləməkdən. Qəhbəxana kimi baxırdılar TikTok'a. İndi baxın görün necə baxacaqlar TikTok'a. Ona görə dünən 27 min adam canlı bə canlı cap canlı izləyirdi. Dünən qara pişikdən danışdım və qara pişiyi indi də deyəcəm azmaz sağdan soldan qara pişikdən danışacağım tez bazar. Çünki mən bir danışdığımı bir də danışmaq istəmirəm.
Ancaq bu gün TikTok'da balaca səhvəmizdə reklam vermişəm, nədən danışacağam? Üzr istəyirəm. İlham Əliyevi, İlham Əliyev Moskvada kim sikirdi? Bilmək istəyirsinizmi? Kim qayırırdı İlham Əliyevi? Bilmək istəyirsinizmi? Hə? Deyəcək, Qabil niyə sərfindən açıq söhüşdən danışır? Biden danışır, mən danışmayayım. Hə? Devlet Bahçeli deyir, Erdoğan hamını sikəməzsiniz. Deyə bilir, mən deyəmirəm. Bilmirsiniz, sizə maraqlı deyil ki, İlham Əliyev kimlə bir yerdə Natasha götü yalıyıb. Maraqlı deyil Moskvada. Nəyə görə indi onu vəzifəyə gətirir, neçə ildir, nədir, nədir? Bu sirrəri açacağım sizə. İlham Əliyevin oğlanını tapmışam, İlham Əliyev daldan qayıranı tapmışam, İlham Əliyevlə bir yerdə mamış yalayanı tapmışam. Dəhşətə gələcəksiniz, müəyyən də faktlar deyəcəm. Deyəcəz, hə, bax, Qabil düz deyilmiş. Qabil düz deyilmiş. Açın, açın kitab dəftəri, vərəqləyin, aqsaqqalları, görün Qabil düz deyir ya səhv deyir. Bu hamısı yaxın tarixdir, bunu yaşamışsınız siz. Deməli, bundan danışacağım. TikTok verilişimiz nədir? Burada düzdür, azmaz şey eləyəcəyəm. İlham Əliyevin oğlanını tapmışam, onu TikTok'da danışaram. Başqa nə deyəsəyəm, dəyərli həmvətənlərim? Gündəm, çox önəmli, dəhşətli vəziyyətdir. Bütün Türkiyə Erdoğana barmaq eləyir. Bütün Türkiyə Erdoğana barmaq atır. Deməli, Erdoğan neçə vaxt idi, bağırırdı, uluyurdu, çağırırdı ki, bəs belə-belə aya çıxacaq, kosmosa çıxacaq. Cəmat da deyirdi, aya, o qədər Türkiyə varlı olacaq ki, kosmik gəmilər düzəldəcək, aya, qalxacaqlar, aya, ayda yaşayış olacaq, Erdoğan orada oksigen ürətəcək, osturacaq, oksigen olacaq, cəmat da orada imsiləyəcək. Axır məlum oldu ki, Erdoğan kosmosa bir nəfər göndərdi, nəysə. O da göt çıxdı, əzəm vətən, göt çıxdı. Deyəcəksiniz, niyə göt çıxdı, gəlin baxa. Birincisi, həqiqətsə, birinci bu həqiqi deyil, deyirlər. Artıq baxdıq biz, bugün sosial şəbəkələr yaydı. Allah qada qalıb, Allah. Aya, dəhşət, birinci yalan çıxdı bu, kosmos məsələsi yalan imiş. Deməli, danışır mikrofonla. Sonra nə tərs olur, indi uçur da özünü kosmosda kimi göstərmək istəyir. Uçur, mikrofon yerə düşür, özü göyə qalxır, uçur belə. Necə ola bilər, mikrofon da uçmalıdır. Sonra danışır belə, stol üstündəki ruçka vərək yerində oturub bu göyə qalxır. Göyə indi əğrindən tutbaqlıqda, göyə də harfa tutub danışır belə, uçmasın deyə. Vərək niyə uçmur, ruçka niyə uçmur? Nəyəsə, bu ostraq söhbət oldu, bu nə tərk o nefti, o qazı, o karkas düzəldi, o yolda zanda meymunluq eləyir də Erdoğan. Bu da meymunluq kimi, o tog maşın kimi yalan çıxdı bu da. Yalan çıxdı. Belə düz çıxsa da, bütün Türkiyə mediyası dağılır ki, bu boyda Türkiyə şəhidlər verdi, hamısının evi yox, eşi yox, ac yalavac vəziyyətdə. Ancaq 55 milyon dollar Amerika şirkətinə verib uzaya adam qaldırır. Erdoğan söz vermişdi, uzaya çıxacaq. Gicdallağın biri gicdallaq yığını, yəni mediaya deyirəm, ha mən. Media başlayıb tərifləmək ora-bura Qazaxıstandan, Qırğızıstandan o qədər, bəlicə ölkələrdən o qədər adam çıxıb ki, uzaya, burada qeyri-adi nə var ki? Nəysə, deməli deyələn vətələm, dəyəl sonra birinci Erdoğanın bu uzaya çıxma məsələsi yalan olduğu faktlarla ortaya qoyulur. İkinci, doğru olsa belə 55 milyon dollar belə vəziyyətdə Amerika şirkətinə vermək Türkiyə xalqını doğrudan da necə deyərlər, çox dəhşətə düşürübdür. Getdik hazırsınızsa, biz sadəcə, deməli, sadəcə biz getdik, dəyərli vətənlərim, deməli, Azərbaycan efirləri seks yerinə üstü örtülü seks gedir. Buna baxa görə. Zümrüt mənim üçün kekslər pişirib çox tatlı. Onun keksini çox sevirəm. Ümumiyyətlə, Zümrütün çox gözəl keksi var. Siz bir evdə qalırsınız, yoxsa qonşusuz? Siz Zümrütün keksini dadmısınız? Mən Zümrütün keksini dada bilmərəm. Bu söz seks deyirlər, keş deyirlər, mamış dadmaqdan, əmməkdən danışırlar. Bu da Azərbaycan efiri. Baxın, indi birazdan TikTokda İlham Əliyev
İndi hansı böyük vəzifəli şəxs də Moskvada kurtka alver eləyib, nə pox yiyib, nə qayırıb, ondan danışacağam mən sizə. Değerli mədələrim, değerli soydaşlarım. Allah'a koyun, memleketin başına ne geldiyse aha bu iki kötleyen yüzünden geldi. Allah Allah. Hani hep amına koyun, memleketin başına ne geldiyse aha bu iki kötleyen yüzünden geldi. Hani her şey çok güzel olacaktı lan. Ocağımızı batırdınız. Sizin yapacağınız işi sekeyim ben. Bu siz ne biçim bir çilesiniz lan? Gerçekten. Millet bezi maçı. Bunları derisini soyacaklar. Derisini kıyma kıyma eləyəcək. Neyse, keçək Zəki bəyə xəbərlərimizə. Xəbər, burada biraz xəbərlər gəl Zəki bəyə, buna toxunum. Deməli, qardaş, yox, Zəki bəy danışanda buna baxaram. Çünki burada xəbərlər elədi ki, mən bu xəbəri. Zəki bəy, hansı xəbərə istəsəz elə də şey eləyərsiniz. Deməli, diqqətinizə, yaddaşınıza salın, onu verərsiniz. Mən çünki sonra bu birisi xəbərləri analiz eləyəcəm. Suiqəstdə ittiham olunan hansı deputatı vurmuşdu? Barmaqdan əmələ gələn deputatı. Bax, bu deputatı. Gör nə deyir, gör nə deyir, bax, bu deputatı vuran adam, bu deputatı vuran adam. Gör nə deyir, bahanəsinə baxa. Mən yalanı da uyduranmırları. Əsən, yalanı da uyduranmırlar. Deməli, bu deputatı vuran adam nə deyib, bilirsinizmi? Fikirin, mütəşəkkil adamlar olub, neçə adam olub, avtomatla bu hökumətin düzdüyü, qoşduğu bir iş olub İranın boynuna yıxmaq üçün. Ancaq görün nə deyib adam? Adam deyib ki, bəs mən istədim o da acı çəksin, xalq nə acı çəkdiyini hiss eləsin. Mən deyə suiqəstə itham olan şəxs deyib ki, istəyirdim o da ağrını hiss etsin. Güclü Allah, nə oldu elə deputat, deyə nazir, o birisi deputat, bu birisi deputat. Ağrını onlar da hiss eləsin istəyərdin də. Nəysə. Dəyərlən vətən prezidentliyə namizədlərə baxın, namizədlərə. Bunlar özlərini tanımır, xalq bunlar nə tər tanısın. Baxın, hamısı prezidenti tərifləyir, baxın, namizədlərə baxa. Dinini bərpa edəcəyik. Aya, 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 buna bax. Namizəd bunu yetdi. Fənayalı xandan Cümhuriyyət qurucularına, Nərmanovdan Ulu Öndər Heydər Əliyevə qədər olarsa olsaydılar 7 fevralda Azərbaycanın bütövlüyünə, qalibiyyətin davamına səs verərdilər. Düz 15 il bundan qabaq iştirak etdiyim prezident seçkilərində 33 tezisdən mən o seçkidə iştirak etmişdim. Artıq 15 il keçib, demək olar ki, onun yarısından çoxu həyata keçib. Başından xaş pişirsələr bir batalyona bəs. İllər boyu verdiyi sözə üstündə durub, hər bir sözün, hər bir verdiyi sözü həyata keçirib. Siz bilirsiniz, bizim tariximizdə belə olubdur ki, müharibədə məğlub olub, amma ölkəyə rəhbər. Abə, sizin arvadınızın dilinin üstünə tökün. Ay, sizin arvadınızın xittəyinə Zəki bəy boşaltsın. Əzubillah minə şeytan bizim. Aqəhbələr, qızlarınızın, gəlinlərinizin xittəyinə də mən boşaldım. Aqəhbələr. Aqəhbələr, Əbə İlham Əliyevi tərifləyirdinizsə, tərifləyəcəydinizsə, siz nəyə namizəd olub ona rəqib olmuşsunuz? Gedin sikdirin də sikim var yoxunuz, ölənlərinizin ruhunu sikim. Siz İlham Əliyevi tərifləyən idinizsə, nə sikdirirsiniz? Sikdirin gedin də qəhbələr. Fikir, prezidiyə namizəd ol veriblər. Namizəd veriblər. Namizəd olmaq, bu ağdamlı blokluyum. Bu ağdamlı şey də mənə incidir. Təsəvvür elə. Mən demişəm, efir vaxtı mənə kimsə zəng eləməsin. Abi, mən bilmirəm, bax, bunlar hansı siz prezidenti tərifləyəcəkdinizsə, bundan başqa yaxşı oğlan yoxdur deyəcəkdinizsə, bən ona niyə rəqib olmuşsunuz? Buna bax, buna. Bu barədə sizə xəbər verəcəm, ha, təzə almışam bu xəbəri. Müdafiə Sənaye Nazirliyinin zavodunda partlayış oldu. Avtomatik biz nə düşünürük? Biz nə düşünürük? Müdafiə Sənaye Nazirliyinin zavodunda partlayış olubsa biz nə düşünürük? Vay, vay, vay. 2-3 şey düşünə bilərik. 1. Mədəd Quliyev getdimi? Getdi. Mədəd Quliyev getdisə, İlham Əliyevlə 51 olaraq. Bayavoy, mərmilər, raketlər yox, hamısı təlim mərmiləri almışdı. Onu da Qabil burada etiraf eləmişdi. Hökumət də dəyişir artıq, hökumət gedir artıq. 2-3 aya görəcəksiniz, dəyişiklik olacaq. Hə, indi bu Xalastoy mərmiləri Bayavoy yerinə hələ Abqatqan bu neçə nə qədər artıq puldan alıblar bunu. Allah Allah, bu gələcək hökumət bununla bu sinariyyatları bizim nəslimizin götünə soxacaq. Ona görə nə eləmək lazımdır? Müdafiə Naziri Sənayesi, Müdafiə Sənayin
Nazirliyinin zavodunu partlatmaq lazımdır. O mermiler bayavoy mermi kimi partladı da, qəza baş verdi de. Gördünüz mü deyelim? Mən, onu mənə görə partlatdılar ha. Müdafiye Sanayi Nazirliyinin zavodunu bax mənə görə partlatdılar. Çünki mən açdım dedim o mermiler xalaslıydı. Toz rayonunda ateş olan zaman 4 gün atıldı. Cəmi 3 erməni öldü, 3-ü də yaralandı. Amma bayavoy mermi olsaydı darmadağın olardı. Minlərlə insan ölərdi. Yəni bu xalaslıy mermi nə deməkdir? Bir dənə adamın başına düşəndə ölür də raket. Çünki o pas elir eləcə durbadı, cırılır. Qəlpə buraxmır. Hə, deyilən necə Müdafiə Nazirliyinin zavodu partlayış olub ki, orada cəmi cümü 2-cə nəfər yaralanıbdır. Deməli planlı olub da, hamını çəkiblər qırağa. Sonra da o boyda partlayış olub, nətər oldu, bir yaralanma ölmə olmadı. Yalandan 2 nəfər də güya yaralandı, deyirlər, heç o da yaralanmayıb. Ha, vay anam vay. Avropada siyasi Avropa Şurası Parlament Assambleyası Azərbaycanın səsini dondurmaq istəyir, İlham Əliyev ağzına vermək istəyir. Və bəli, mən həqiqətən Avropada başlayıb bu şey İlhamın. Bəli, bəli, rəsmi xəbərdir. Avropa Şurası Parlament Assambleyası İlham Əliyevin rəsmi şəkildə ağzına vermək istəyir, bu da rəsmi xəbərdir. İndi bundan danışarıq birazdan. Getdi. Bay bay. Perinital mərkəzi də yanğından sonra 4 nəfər ölmüşdü. Körpə uşaq yanğından sonra daha 2 nəfər öldüyü bildirilir. Bunu gizlədirmişlər. Vay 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 vay. 6 nəfər. Perinatal mərkəzdə azıcık uşaq evi deyək də. Uşaq evində deməli 4 nəfər deyirlər ölmüşdü, amma yalan deyirmişlər 6 nəfər ölübmüş. İndi də deyirlər yox, sonradan öldü 4 nəfər. O yaradan, o yanğından çıxan 2 uşaq niyə bir həftə sonra ölməliydi Zəki bəy? Niyə? Yani onlar həmin günüsü ölüblər Qabil, həmin günüsü ölüb. Hələ həmin gün ölüblər. Dəyərli vətəndaşlarım, son dəqiqə xəbərləri, baba rəsmi xəbərdir. Baku Estən belə hamı yayır, mən ancaq rəsmi xəbər yayıram baba. Ötən il 12.648 odlu silah və 2.5 milyona yaxın sürsat aşkarlanıb. Baxın ha. O avtomatları da qoyublar ora ha. Ay ağzınıza Zəki bəylə Qabilin qara daş şaxları olsun. Of, vay kəcəm vay. Ha, silahlar kimdədir? Hamısı bəylərin adamındadır. Kürd Elnurdadır, Dəyanətdədir. Ha, o nədir o? Cır-cındır, göt-mötlər var. Valik var Astaralı ondadır. Onun anasının dallağındadır. Ay, bu Zəkidə, Qabildə, sadə vətəndaşda nə gəzir silah? Ay, ananızın ölümüzün görünə saflayım sizin. Ha, bütün o bəylərin elə 3000 silahlı dəstəsi var. Ay qardaş, bu nədir deyimsə də, açıq deyimsə. Açıq deyimsə, bu rejimin ağzında daşacağınız olsun. Açıq deyirəm sizə. Dünən də xəbəri gördüyünüzdə indi qabağa çıxacaq, göstərəcəm sizə xəbəri. Bəlkə də indi göstərəcəm, gözləyin. Deməli, dəyərlən vətələrim, deyildiyi kimi, belə deyilir ha, deyildiyi kimi. Neçə silahsa, bax burada var ha, onu mənə atmışdılar, indi bu dəqiqə sizə çatdıracam ki. İnsanlar könüllü surətdə, Zəki bəy, silahlarını gətirib təhvil veriblər. Bay, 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 bay. Bir də, taftım. Şamaxıda 9 ədəd odlu silahı könüllü vətəndaşlar gətirib polisə veribdi. Bu silahı niyə yığırlar, ay Qabil? Nəyə görə yığırlar? Yalansa ananızın ağzına daş şağım olsun. Bax, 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 bunlar böyük. Aya. Neyisə. Ha, heç kim silah verməsə, biz inqilabı hazırlaşırıq. Nə silah gətirir? Ay, aqsaqal, bunlar kimdir? Bunlar silah. Bunlara silah verən var. Baba, sual ortaya çıxır. Bu silahlar hamısı qanunudur. Deyək ki, bunun sənədi yoxdursa belə, liboy adam silahı 200-300 manada sənədləşdirə bilir. Gedirsiniz, sənətləşdirir, əmimdən qalıb, dayımdan qalıb, Nigalaydan qalıb, sənətləşdirirlər silahı. Eləmi? Bax, burada bir dənə Winchester görürük, qalanı, elə Winchester də ov tüfəngidir, qalan hamısı ov tüfəngidir, hamısı.
Yani bu silahın heç en azından bunu dəli değil mi? Biz çətdən çıxmışıq da biz də bilirik ki heç silahın sənədi olmasa da qəşəng qiymətə satmaq olur. Bir, qorxan adam deyir gəcədə pulum yoxdur. Sənədləşdirək sağ satım. İki, hər şey mümkünsə bu silahı bu hası ağzını sikdiyim gətirib silahı polisə verər. Sənədli ya sənədsiz silahı hası gicdallaq gətirib polisə verər. A pox yillər bunların əmcəyinə soxun mən. A pox yillər vilayət Eyvazonu ölən bağışçısının ağız pambığını sikim. Adil Əliyevin nəslini Zəki bəylə Qabil bəyi tanıyan oğlanlar siksin. Hans ki mənim dalımdan gələnlər Adil Əliyevin idmançılarıdır. Bilirəm kimdir hamısı artıq. Artıq bilirəm mən kimdir hamısı. Mən bilirəm bunu. İndi deyiləmədəm heç kim bu silahı vermir. Sadəcə olaraq belə bir görüntü yaradırlar ki. Ba, sabah inqilab olsa bizə qarşı silahlılardan istifadə eləyəcəklər. Biz də xalqa qarşı bayavoy silahdan istifadə eləyəcəyik. Bu onun mesajıdır. Yəni bax gördünüzmü? Bir il ərzində görün nə qədər bir silah yığa bildik. Nə qədər qoy görün burada yazılmışdı. Bir il ərzində biz 12648 silah yığdıq. Ay. Görün xalqda nə qədər silah var imiş. Yəni sabah xalq ayağa qalxanda bunların o mülkü polisləri qəsdən həqiqi polisi dangdan vuracaq 20-sini, 30-unu, 40-ını. Sonra da bunlar xalqı qırmaq üçün variant yaradacaqlar. Ha, variant yaradacaqlar. Gördünüzmü? Nərdaranda, Gəncədə polisi vuran adamı da öldürdülər. Necə ki, Mirzəlini vurmağa gələni öldürdülər ha Türkiyədə. Bəzində tutdular ha, tutdurdular ha. İndi bax, Qabil indi vurmağa gələn adam var ha, 5 nəfər. O qəhbə doğduqları var, qəhbə doğduqları. Onların nəslini sikəcəm məni. Kim vurubsa, mən tək mən yox ha. Manat Cəlizadə, Orxan Ağayı, Mirzəli, nə bilim, o biri Zəli, sonra Qabil, sonra getdiyi o tərəflərə kimlər vurulubdur? Əli Kərimli, Tofiq Yaqublu, Əzamin, fərq yox. Hamısının nəsli sikiləcək. Ba mən deyirəm ha, onların nəsli sikilməsə, qoy onların sik olsun mənim nəslimin ağzına. Bax deyirəm ha, inanın Allaha deyirəm ha, hamısı nəsillikcə cəzalanacaq ha. Elə bilməsin o, ha, mən ölümdən qorxan oğlan deyiləm, sənin nəslini də körpə qoymayacam, soska əvəzinə sikimi qoyacam ağzına. Yəni, Zəki bəy, ancaq bunun bir variantı var da Zəki bəy. Yəni, cəmatda bir ildə 13 minə yaxın silah götürdüysə, bax, polisə ateş açdılar, biz də bastıq qırdıq. Aa, biz elə vaxtı qaldırmayacaq milləti. Amerika düyməni basacaq, hər şey yetişən vaxtı, işıq sürətinlə də biz gələcəyik, lazım olan məmurların, balaları hamısı xaricdədir, nazirlərin, generalların hamısı yığılacaq, mənim yoldaşıma təhvil veriləcək, vəssalam, onların hamısı canı mənim yoldaşlarımın, ya yoldaşımın əlində olacaq, vəssalam, mən gələcəm, o nazirlər məni qarşılayacaq da aparacaq tribunaya. Gecdallah yığını, gecdallah. Buyurun Zəki bəy, nə oyundu başımız açılar qəhbələr? Bunlar elə bilirsən də, hamısı oyunbazlardılar, kukladılar, kulavotlardı, oyundu oynayırlar, özlərindən cürbəcür söhbətlər çıxartırlar, cürbəcür məsələm üçün. Başdan, yəni ki, xəstələrdir bunlar hamısı. Çünki bunları idarə edənlər var. Hansılar ki, üzdə görünmürlər. Arxadan qoyublar bu kukla votları üzə. Və demək istərdim burada ki, Türkiyənin yəni ki o Laz balası Erdoğan yəni Putinlə rəisini qonaq gözləyir. Yanvarın üstündə krimin yəni ki Kirmanda baş verən partlayışlardan sonra səfərini təkrirə salan İran prezidenti İbrahim Rəisi yanvarın 24-də Türkiyəyə, fevralın 12-sində isə Rusiya prezidenti Vladimir Putin gələcək. Bu barədə Türkiyənin qazetəsi məlumat yayır.
yani ki reisi Kürt, yani ki Kürt təşkilatına qarşı ortaq mübarizənin davam etdirməsi tələbi ilə, yəni söhbət aparacaq. Bundan əlavə tərəflər mədəniyyət, elm, yəni ki müəyyən bir işlər barədə və 10 dənə suallar var orada, hansılar barədə yəni təfərrüatlı məlumatlar verilmir. Yəni bu beləncəsinədir. Və burada onu da demək istərdim ki, Böyük Britaniya İran, Çin və Rusiya ilə mübarizə aparmaq üçün birlik yaradıbdı. Yəni Britaniyanın baş konseyində komitəsinin və Böyük Britaniya terrorla mübarizə departamenti bu işlərə başlayıbdı ki, yəni ki 3 dövlətdən böyük yəni təhdidlər var. Hansı ki, həqiqətən də terrorla bağlıdır. Bunlardan biri terroru həyata keçirdən Rusiyadır, biri Çindir, biri də ki İrandır. Yəni bunlara qarşı şey olmaq üçün böyük bir əməliyyatlar gedəcəkdir. Avropada olsun, əsasən Avropa şəhərində. Çünki bu Rusiyadan gələnlər var, Çindən gələnlər var, İrandan gələnlər var ki, onlar həqiqətən də belə bir terror işi ilə məşğul olurlar və böyük texniki silahlar zatlar üçün müəyyən işlər görürlər və orada da müəyyən yəni döyüşlər olur, atışmalar olur. O hələ demək olar ki Rusiyanın yəni ki bir kəşfiyyatçısı da tutulubdur Amerikada. O da 20 ildən yuxarıdır orada işləyirmiş və bütün yeni texnologiyaların bütün məlumatlarını Rusiya verirmiş və alıb müəyyən materiallar da alıb yollurmuş. Özü də biznesmen imiş. Sən demə, düzdür mən o məlumatı götürmədim. Orada adı zadı da yazılıb hamısı. Yəni 20 ildən yuxarı dişləyirmiş. Nəhayət CRO Mərkəzi Kəşfiyyat Dairəsi onu üzə çıxartdı və onu həbs ediblər. Haradasa deyilənə görə 20 ildən yuxarı buna iş veriləcək ki, 20 il bu, yəni türmədə oturmalı olacaq. Rusiyanın özündə belə götürəndə vəziyyət həqiqətən də çox acınacaqlıdır. Baxmayaraq ki, ən yaxşı yaşayış yeri Sankt-Peterburqdur, Moskvadır, qalan yerlərdə həqiqətən də şaxtalardır. Donurlar Podmoskovyanın özündə də, Peterburqda kətlərində ancaq odunla, odun peçlə dolanırlar. Qaz yerləri yoxdur orada bir çox rayonların əlayətində. Dəci bəy, bəli. Üzr istəyirəm, söhbətə davam eləyərsiniz, mən bu kadr getməmiş çatdırım. Buyur. Hər zaman deyirəm, mən hər zaman deyirdim, təkcə il ərzində mən bilən 36 nəfərin cinsi orqanını kəsib ağzına qoyublar və onun yarıdan çoxsu polisdir, devlət məmurudur. Sadəcə bunu demirdilər. Mən deyəndən sonra indi bəzi kadrları çıxardıblar ortaya. Bəzi kadrları. Baxın, elə ikisini burada göstərirlər, baxın. Körd olub çıxmanı onu sikim kəsdim, qoydum ağzına, sürtlədim atdım oraya. Hara? Deyə o dala. Sən göstərin lan. Qoydum onu qeyrətlənə həllət. O palışıqda sildi. Ben oradan sildi, bağlı. Bəli, o palışıqda sildi, öy peşmanla döyüləm. Şazdan çətə sonra hansı hərəkət elədi? Deyin, deyin. Cins orqanını kəsdi. Nəyindən kəsdi? Rezaqla. Rezaqla kəsdi. Sonra nə elədi? Qoydu ağzına həllət atdım. Cinsi orqanı onun ağzında olana gətirdiniz burada. Cinayətin birini eləmişəm. Dələmədən görürsünüz mü, artıq insanlar polisə inanmır, qanun qayda yoxdur. Bax, mən də rayondaydım, bir rayonda. Mən də görürəm. Polislər, dövlət məmurları körpələrə təcavüz eləyir, qızlara, qadınlara təcavüz eləyir və onu polisə kimsə versə də, üstü açılsa da heç nə eləmirlər. Pulunu verib qutarırlar. Ona görə namus söhbətidir. Anana, bacına, nəslinə, qonşuna, namusuna kimsə sataşdısa, polis rəisi belə olur. Kim olur olsun? Uzaq bacı bir şofer qoruyur da. Axşam get pusku qor, şeyini kəs ağzına ver. Vəssalam. Şeyini kəs ağzına ver. Vəssalam. Heç vaxtı polisə, məhkəməyə, prokurora vermə. Onlar yoxdur. Qutarıb Azərbaycanda qanun yoxdur. Qanun qüvvəyə minmir Azərbaycanda. Qüvvələr qanuna minir. Qardaş, vəssalam. Ancaq, bax haradasa. Neysə, namusuna sataşdımı, məsələn, mən də olsam eləyərəm azabı. Gedirsən, gücün çatmırsa bir dostunla get, çatırsa tək get.
Gedirsən hansısa bir momenti, hansısa bir momenti tapırsan, nə başına vurub saldasan, nə yox yatdığı vaxtı nə edəsən, axır ki şeyini kəs ver ağzına. Qutardıcı. Elə deyim Zəkibə, buyur. Tükmədir. Həqiqətən də bu, yəni ki bunu başa düşmək lazımdır. Söhbət qeyrətdən gedir, söhbət kişilikdən gedir, mərdlikdən gedir, namusdan gedir. Siz təsəvvür edin ki, nə qədər bunlar harınlayıblar ki, ayabrlarını da itiriblər ha. Başa düşürsünüz? Ayabrlarını da itiriblər. Burada həlbət ki, bu cürünə qeyrətli oğulların gördüyü işlər halal olsun onlara. Nə ki, kəsmək lazımdır, ağzına vermək onu, kəsib ağzına qoymaq. Onu promoy bir putulkaya da otuzdurmaq lazımdır ki, böyürtüsü qalxsın hər yana, meşgitsin ki, bunun dalında putulka var. Həqiqətən siz deyirəm. Belə alçaqları nakazat eləmək lazım, cəzalandırmaq lazımdır ki, nə qədər böyle iyrənc işlər görmək olar. Təsəvvür edin ki, o səfər orada eləmə, yəni ki, özü çəkilir videoya, polis də ki, şey, onu framı ya bıçaqla kəs ginən, sox onun ağzına, ya da çikdə ginən, qopart ginən orada qan axsın, böyrə qalsın. Yəni bunu başa düşmək lazımdır. Bu beləsin olmaz, axı, yox, mən döydü, məni belə elədi, belə şey elədi. İnsansan da gücün çatmır, tut onu yumurtaları sıxın, orada anqır-anqıra qalsın, böyrə qalsın. Böyründən də tabancasını çıxar, bas ağzına. Elə can orada çıxsın. Və beləsi işdə olursa onlara başa düşərlər ki, həqiqətən də bu nə demək. Siz təsəvvüyyətinin də o gün dünən nəbizdə aksiya olubdur, düzdürmü? Cəmaa çıxıb bir 25 nəfər, 30 nəfər çıxıb da. Heç bir milli məclisdən, bir dövlət aparatından, bir haradasa bir idarə, bir icra kimindən, bir necə deyərlər, bir kimsə də gəlib bu cəmaadın qabağına çıxmır ki, ay millət, dərdin nədir? Abala, nə işin var, nə sözün var, nə dərslərin var? Bir deyək ki, heç dinləmək istəmirlər milləti. Siz təsəvvür edin ki, bu cürlə mınlar heç soruşmaq istəmirlər ki, siz nə gündəsiz? Çörək tapırsınız mı, tapmırsınız mı? Dolana bilirsiniz mi, dolana bilmirsiniz? Heç bunları o maraqlandırmır. Yəni, səssizə eşitmək istəmirəm, deyir, burada. Dövlət başçısından tutmuş aşağıya cana, upravdoma can. Yəni ki, heç səssizə eşitmək istəmir. Maraqlandırmır siz, açsız, toxsuz, nə gündəsiz. Ona görə, bəli, buyur, mən sonra davam edərəm. Yox, siz hər zaman sözünüzü yekunlaşdırın, mən Zəki bəy deyəndə, sadəcə fikrinizi şey eləyim, mən bir ki, arada bir reklamı verim, verə-verə davam. Mən deyəcəm o, yekunə sən reklamı ver ginən Qabil. Burada bir şey deyim, dünənləri TikTok'da dünya səviyyəsində 43-cü yerə çıxdıq. Dünya səviyyəsində TikTok'da 43-cü yerə çıxdıq. Deməli, şampiyonlar turnuvasında isə 103-cü yerə çıxdıq. Yəni, TikTok kanalımız elə bil 103-cü yerdədir dünya səviyyəsində. Dəyərli soru, 27 min canlı izləyirdi. Burada hər şey nəzərə alınır da. Kanal neçə günə böyüdü, nə qədər baxış oldu, neçə günə abunə qalxdı, nə qədər mesaj getdi, nə qədər dəstəkləyən getdi. Sadəcə sizdən bir xahişim var mənim. Bəzi anası bayışçı qəhbə banda del qəhbələri oradan göndərirlər ki, orada ancaq filan şey yazın blok olsun məsələn deyək ki, 99-99 yazdırırlar, ya smarik qoyurlar. Mənə qarşı xoşa gəlməyən nəsə yazıldısa, bunu deyim, mən TikTok'da da deyim, ha, burada Elnur Nuraydı, nədir, burada mənə zəng elə yadıma sal, elə şey olanda. Birbaşa mehriban qəhbədir, Lukashenko mehribanı sikif, çaldırıb, belə yazın. Əgər hansısa Sako kimisi, efirində 5-3 min qər qəhbə varsa, deyirsə ki, ged orada Qabilə smarik qoyun, nə bilim, filan şey yazın. Onların da bir hissəsi gəlib yazırsa, hamınız yazın nə? Leylanın dındığı əməliyyat olub. Mehriban götünə plastik soxub. Mehribanı Lukashenko ilə Netanyahu çaldırdı. Mehriban soskadı yazın. Mehriban soskadı. Bildiniz mi? Mənə qarşı həmlə oldusa, qabil sevənlər. Ancaq başlayın yazın. Yazın. Ən azından qorxan adamlarda nə yazmalıdır? Nə yazmalıdır qorxan adamlarda? Qabildən düzünə. Ona görə bunu adminlər və burada radikallar. Mən sizi burada hazırlamışam. Siz bayavoy, elə bir siz spesnazsınız, 052-siniz. Azərbaycan müxalifətinin 052-si sizsiniz. Vaxt var ki, siz qəniməti Osman qızını qoymurdunuz danışmağa, dəli olmuşdular.
Mən özüm onu bunun boykot eləyirdim. Yadınızdadır mı efirlərini? Siz 052'siniz. Medianın 052'si. Ona göre gördüğünüz çalabula göt möhtər gəlib töküb. İndi 5 nəfər 10 nəfər heç nədir o başını buraxın. Ama gördünüz ki bir neçə 10, bir neçə 100 adam gəldi bura. Planlı sürətdə TikTok'da ara qarışdırırlar. Sırazı neyin? Sırazı qorxmayanlar mehriban, yaxşı soskadır. Başta ağzınıza gəlir. Adminlər yazır da burada tanış profiller, adminlər tanış. Yazır, hamı da yazır onun yazdığını. Və qorxan adamlar da qabildən düzünə yazır. Deməli bunu elan elədim mən. Biləsiz da, mən dönüb-dönüb demeyeyim bunu. Dünya səviyyəsində yaxşı yerlərə çıxırıq. Aşpa seçkilərlə bağlı Azərbaycana məhdudiyyətlər qoyacaq. Bax, mən məhdudiyyətlər deyəndə mən nəyə nəzərət duram da, bax. Gördünüz mü? Qabil TikTok'a çıxdı. TikTok'u dağıdan kimi, dağıdan kimi nə oldu? Qabilə qarşı Bandadelin küçükləri çıxdı və İlham Əliyevin ən böyük trolu Mikhail Cabbarov getdi TikTok'un vitse prezidenti ilə Davos'da görüşdü, məxfi görüşdü. Niyə? Niyə? Görüşdü, əzizim vətənlərim, məni TikTok'a çıxmamağımı istədi. Bundan əlavə, yəni TikTok'a hansı kanala çıxsam da qabil vurulsun. Bunu necə belə şikayet eləmək var? Çıxır bir sutkaya, bir sutkaya adam 55 min abunə topluyor, bir sutkaya 20 min adam izləyir qabili. Ha, bu qabil. Bütün İlham Əliyevin qeyri neft sektoru, o boyda az TV'lər, paz TV'lər, xəzər TV'lər, ATV'lər. TikTok'çu göt verənlər hazırladılar. O boyda zəhmət çəkdilər. Hazır ki bir həkimi çıxardıb zaurlar, xoş qədəmlər bir dəfə danışdırmağa 2000 pul alır reklamına. Bu boyda bu TikTok'çular göt verənləri yetim yesirləri reklam eləyib cəmaata. Cəmaata qeyri neft sektoru kimi təqdim elədilər. Amma Qabil gəldi top kimi çilədi hamısını. Birinci yerdə oldu Qabil. İndi partlamasın neynəsin? Ha bax indi nədir? Avropa Şurası Parlament Asambleyasının xüsusilə qətnaməsinin qərarının sanksiyasının bəndinin biri nədir bilirsinizmi? İlham Əliyevin hakimiyyətinin səsini boğmaq. Bütün iri boynuzlu məmur səviyyəsində görüşləri askıya alacaqlar hamısını. Yəni daha İlham Əliyevin hər hansı bir məmurunun TikTok'un vitse prezidenti ilə Avropa Şurası hansısa bir parlamentarisi ilə hansısa kanslerlə, hansısa nəylə görüşmək ixtiyarı olmayacaq. Hansısa nazirlə, hansısa iş adamından, deyək ki, Elon Musk'dan görüşmək imkanı olmayacaq daha. Görüş olmayacaq daha. Bunu niyə bax? Yaxşı da, ay ananın ağzına sallasın. Yenə deyəcəm, Zəki bəy, Zəki bəy əlini başına tutacaq. Yaxşı, Zəki bəyi tanıyanlar, sual ortaya çıxır. Dünyada belə bir qərar gördünüz mü? Adama sanksiya verirlər. Baba, adama sanksiya verirlər. Sanksiyanın əsas maddəsi nədir? Heç bir devlət əhəmiyyətli adamlar tanımış simalarla, iş adamlarından, dünya siyasətçilərindən, demokratik şirkətdir, ölkələrin şirkətlərindən, şirkət rəhbərlərindən, bank rəhbərlərindən, heç kimlə, heç önəmli adamla görüşməyəcək. Bax, ha, deməli, burada nə nəticəyə gəlmək olar? Bunlar kimin gəldi altına, bax, bax. Avropa Parlamenti Azərbaycan Komitəsi Azərbaycan qarşı məhdudiyyətlərin təbii qeydalarını fundamental qərar qəbul edibdir. Məlumatlı əsaslarınızı 7 fəran növbəti prezidenti aşbəzədə dəvət edilməməsi, hətta müşahidəçilərin dəvət edilməsi. Yəni, bütün önəmli adamlarla görüşlər askıyalım. Yəni, İlham Əliyev, onun nazirləri, onun nümayəndələri, səlahiyyətli nümayəndələri, Avropa, Amerika və Avropa, Amerikaya bağlı olan heç bir ölkənin rəhbərləri, şirkətləri, nə bilim, siyasətçiləri heç kimlə görüşməyə izin verilmir. Niyə? Ay, ona görə ki, bilir ki, altına qız uzadacaq, mihriban sikini çalacaq, Leylanı soxacaq. Ay, qardaş, yenə beynini sikəcək, beynini çalacaq. Ona görə, dünyada bax, görün nə qəhb adamdırsa, necə qəhbəlikdən bütün dünyanın hətta Netanyahu'nun sikini əmə-əmə Amerika kongresmenlərində korrupsiyaya boğan bu İlham Əliyevə nə sanksiya verirlər?
Bilirlər ki, dünyada yeganə diktaturadır ki, bunlar dünyanın aparıcı məmurları, kongresmenləri, parlamentarləri hamısını korrupsiyaya boğubdu. Mehriban ya da amcığını əmdiribdi. Ona görə nə deyirlər? Görüşmək olmaz. Görüşmək olmaz. Hə, görüşən kimi İlham deyər ki, bax sənlə mənim keçmişim olub, sənlə korrupsiya əlaqəm olub, sənlə bu olubsa. Yenidən onu ələ alar. Yenidən ondan istifadə eləməyə çalışar. Ona görə askıya alır. Elə bir ki, qardaş, təmiz söhbət eləyək. Elə bir ki, Toz rayonunun icra başçısıdır. Gəlin Tozu deməyək, dənə. Lənkaranı deyək. Lənkaran icra başçısıdır. Bütün məmurlara rəsilə vasitəsilə qız düzəldirdi. Bütün məmurların Bakirə qızlarını Lənkaran icra başçısı və onun mavini rəsilə göndəribdi. İndi baxın. İndi İlham Əliyev real bir iş görmək istəyir də, deyək. Real iş görmək istəyir. Rayonlarda çatışmamazlığı, görülən işləri dəqiq hesabatını almaq istəyir. Və Lənkaranla kim gedirsə rəsilə deyir, səninlə bazlıq eləmişəm. İcra başçısı deyir, sənin altına qız uzatmışam. Yəni, heç kim oradan pis reallığı vermir. Real bir nəsə vermir. O da orada durub at oynadır. Deyir, mən lotuyam. İlham Əliyev də ona bata bilmir. Çünki İlhamın bütün nazirlərin altına qız uzadıbdır. Bütün hamının seksini çəkibdir. Bütün hamını şantaj eləyir. Belə olan təqdirdə nə deyir? İlham Əliyev əmr verir, Lənkaranın icra başçısıyla qərar qəbul edilir. Lənkaranın icra başçısıyla onun mavinlərinlə heç bir dövlət orqanlarının rəsmi, qeyri-rəsmi görüşünə izin verilmir. Məsələn. Bu da belə bir şey. Dünyada olmayan qərar deyil bu. Görün, Avropa bilir ki, Amerika bilir ki, bu trilyonları var, hamının ağzını poxlayıb və indən sonra da hamının ağzını poxlaya bilər. Ona görə nə qərar verir? Dünyada olmayan bir qərardır. Bütün görüşlər, iş görüşmələri, bank görüşmələri, siyasi görüşmələri, hamısı askıya alınır. Görüş qadağan edilir. Fikir verdinizmi nə deməkdir bu? İndi bunun nə heç bir məmurunu, heç bir Avropa ölkəsi gətirməyəcək. Heç bir Avropa ölkəsi. Viza verməyəcək gəlməyə. Və heç bir Avropa, heç bir Avropa ölkəsindən Azərbaycan gəlməyəcək. Yadımda odur mənim bir günlə, Zəki bəy. Bu vaxt deyirlər, ilin sonunda belliyirdilər, bax bir 7-8 il bundan qabaq. İçim yanırdı, odulanırdım, belliyirdilər. Ulu Öndərin layiqli davamçısı İlham Əliyev. İlham Əliyev bu il 65 ölkəyə işgüzər səfərə gedibdir. 74 ölkə. Prezident başnazir səviyyəsində ölkəmizə səfərə gəlibdir. İşgüzar səfərə. Hanı indi? Hanı indi? Ha? İndi hara gedib İlham? Cəmi iki dəfə gəlib Brüsselə, o da qaça-qaça gəldi, qaçdı, getdi. Olaf'dan da görüşdü, Olaf Scholz'dan da. Görüşdü qabili almaq üçün. O da Orxan Əfqan Muxtarlı fışqırığa qoydu. Bilmədi, hansı deşiyə girsin. Bilmədi, hansı deşiyə girsin. Və salam, nə demişdi İlham Əliyev? Bütün polislərin maşını dəyişirəm, BMW-lərin, hamısını mən alıram, Mercedes-ləri. Milyardlarla büdcənə xeyir verirəm. Mənə qabili ver, qabili. Olaf Scholz da daşşağından üç dənə qıl çəkdi. Belə bax, otduğu yerə belə açdı, belə çəkdi. Şaq elədi, çəkdi. Belə verdi, dedi, İşin düz getməyəndə bunu ax dibo, dox dibo elə yandır. Mən sənə kömək eləyəcəyəm. Ay, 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 ay. Sən o senar yazırsan, Ay, Zəki bəy, mən dedim ki, mehriban analar ahu fəğan eləyəcək. Analar saçını yolub ahu fəğan eləyəcək, trol anaları az qaldı. Mehriban Əliyeva da amcığının tüklərini bax belə yola ahu fəğan eləyəcək. Mən dedim, o gün az qalıb, hazır Rəşid. İndi bilmirəm, estetik lazerlə Mehriban mıtığının tüklərini təmizlətdirib ya təmizlətdirməyib, o başqa söhbətdir. Bir də ki, Zəki bəy,
Xahiş edirəm ki, burdan mən Zəki bəyində vaxtına girirəm. Mən xahiş edirəm ki, kəmşə girmədiyim vaxtı. Mən də arada bilir, özüm qoyum ki, xoraq boşaya yardız deyək. Nəysə, deməli, dəyərlən vətənlərində, burada bir qaraların oynamağı var idi. Hani o qaraların oynamağı? Olma, təzdən bir, burada. Bunu Leyla hazırlatdırıb. Şay millət, ay millət. Oy! Leyla hazırlatdırıb. Bu səs də kimindir, bilirsinizmi? Leyla'nın oğlunun əlinindir. Baxın, bunu Leyla hazırlatdırıb mənə. Pulunu da əli keçiribdir. Bu səs də bir ay qabili, səsi yoğunladırıb proqramla. O da Leyla'nın oğlunun səsidir. Buna bax, ay da. Buna Leyla hazır. Buradan İlham Əliyevə deyirəm. Kateqoritski, Turetski xəbərdarlıq eləyirəm. Vurulub ha sən o. Möhkəm vurulub Qabil, möhkəm. Seviyor, kızını, seviyor. Seviyor. Kızını əyinə bağla İlham Əliyev. Kızını əyinə bağla İlham Əliyev. Yoxsa 5000 kilometr aralıda olmama baxma. Əsbabımı uzadaram, dolayaram boğazınıza. Deməli, dəyərli həmvətənim, Leyla içibdi, yibdi, ailəlikcə, opşum, yadlarına çıxıb qabil də məzələnmək. Bunlar məndən tez-tez məzələnlər. Deməli, hakimiyyət qənədindən aldığım məlumata görə, deməli, o qara dərlilərlə Leylanı paylaşır axı. Senegallılar zat çox deyir ya, onların 45 santimetrə Leylanı bellədi, İlhamı Mehribanı bellədi, deyir ya biz bunu. Leyla da deyir, davay, danışıblar, biz də belə bir proqram hazırlayaq. Əli deyir ki, mən bilirəm, bu saytda var, hansı ki, belə edirlər. O, şimdi göndəriblər, səslərini də göndəriblər, təkrar olmaz səsi. Leyla Əliyeva hazırlayıb bunu. Buradan deyirəm, İlham Əliyev, qızına deyirəm, məndən əl çəksin. Qızına deyirəm, mənimkinə dolaşmasın. İlham Əliyev, sən bugün prezidentsən. Prezidentsən. Gördüm, 50 dənə qızla danışıram. Ənəb Kəmaləddinin bacısınla burada mazaqlaşdıq, 50 oyun çıxartdıq burada, 50-50-sinlə. Amma Leyla ilə danışanda xanım qapını açdı, tərs-tərs mənə baxdı, qısqandı. Allah, Allah, Allah. Dedim, heç kimə qısqanmır, Leyliyə qısqanır mən. Uzun sözü qısası, mən durub bir qoca yaşımda, 47 yaşımda siflizə triplə tutulası deyiləm, ha. Canımın da qədrini bilirəm. Hələ mənim bu xalq üçün çəkiləsi çox cəfalarım var. Ona görə İlham Əliyev, qızını məndən uzaq elə. Həmişə montaj eləyir, şantaj eləyir məni. Etməsin elə. Ha, İlham Əliyev, qızını məndən uzaq elə. Mən görsən, arzu ilə işim yoxdur. Bugün də ad günüdür arzunun. Ad gününə tullanım, tullanım. Tullanım, tullanım, tullanım. Ay Arzu, ay Arzu, sənin lüt vəziyyətdə ad gününə tullanım, ağzına lüt tullanım. Nəysə, dəyərlə vətənlərim, bugün Arzun ad günüdür. Arzun ad gününə tullanaq. Arzuya uzun ömür, can sağlığı arzulayıram. Çünki Arzunun adına ən azından bir 10-15 milyard pul var, gözümüz o pula tikmişik. Ona görə İlhamın ailəsinin, o tayfanın heç birinin ölümünü istəməyin. Aya, onlar öldü, milyardlar öldü. Nə danışırsınız? Gözümüz ona tikmiş. Ay, ağlınızı əvvəlki vaxtda verməyin. Neftin hasilatı 4 dəfə azalıb, qaz da 3-4 dəfə azalıb. Ay ki, qızıl da qalmadı. Hamısını çıxartdılar. Hələ üstəlik Koroğlu'nun qızıllarını da daşdılar. Ay, ikra qalmadı. Ay, Habiyarza da qalmadı. Gözümüzü tikmişik. Gözümüzü iki şeyə tikmişik. Bir, bunların uğradığı sərvətlərə. Bir də bunların, indiyə kimi xalqın bədənini satmayıblar. İndi bunların satacağı bədənə. Yəni o, istəməyin Mehriban çürüsün, istəməyin Leyla çürüsün, nə bilim, onun belə iyi gəlsin, xəstə olsun, yarınca istəmiyor. Sağlam olsun, yediklərini də verə-verə
şeyhlərə verə-verə pulları qaytaracaqlar büdcəyə. Nəysə, Zəki bəy, buyurun Zəki bəy. Bu Leyla məndən nə istəyir Zəki bəy? Ayşi, nəysə, heç nə istəməsin ta səndən, ancaq bizə eşq, məhəbbət gözləsin səndən, sən də onunla. Zəki bəy, bəlkə bölüşdürək, o vaxtı dədən belli idi. Sən elə arvad alacağım, sağ balası sən olacaq anası mən. Və ki, bezdənə də belə deyirdi. Biz... Ha. Ay, indi Zəki bəy, bəlkə Leyla mənim olsun, anası sən olsun. Balası mənim anası. Yox, a tövbə. Mən lazımdır, sağ ol, Allah razı olsun səndən. Tut arağından getməz mi? Yox, biz ibadət əli şeytan sidi içmirik, ona görə onu uzaq eləyirik. Şeytan sidi. Nəysə. Yəni, xalqımıza mən bunu deyərdim ki, həqiqətən düzdür, nə qədər deyəndir, zarafat da olsa, həqiqət də olsa, yəni hər sözləri deyilir. Amma əsas məsələ nədir? Əsas məsələ odur ki, hamı hazırlaşsın. Həqiqətən hazırlaşsın. Nəyə hazırlaşsın? İnqilaba. Çünki baxın da, yaşayışımız hansı səviyyədədir? Nə cür nə xalqımız acınacaqlı bir vəziyyətdə yaşayır? Qanun yox. Həqiqətən qanun yoxdur. Həqiqətən bu PPK-nın Yezdi Kürt komandası qətiyyən xalqımız üçün heç nə edən deyil. Yəni siz baxın da, təsəvvüzü gətirmək lazımdır. Bu sizin gözünüzün qabağındadır ki, həqiqətən neçə illərdə 2003-cü ildən indiyənəcən, bax, hansınız irəliləyiş əldə eləmişsiniz? Kimsə nəyəsə bir dükkan alıbdır, biraz açıbdır, biraz ticarət edibdir, şimdi gəliblər tas qoyublar neçə illərdir, onun haqqı pul verirsən, evə ancaq demək olar ki, bir balaca nəyəsə çatdıra bilirsən. Amma kasıb insanlar nə vəziyyətdədir? Həddindən artıq evi də ailəndən alınıbdır, uşaq pulu da alınmır, necə deyərlər, iş də tapa bilmir. Adicə bir süpürgəti düzəlmək üçün mütləq rüşvət istəyirlər, pul verməlisən. Haradasa, məsələn, aeroportda gedib işləmək üçün isə böyük pullar istəyirlər ki, bu qədər verməlisən. Hələ məlum da deyil, axıracan işləyə biləsən, bilməyəsən, çıxartacaqlar sənin işdən, çıxartmayacaqlar məsələsi də durur qabağında. Yəni, qul bazarı, hamı qul bazarına gedir. Nəyə görə bu boyda nefti, qazı, qızılı, qara kürüsü olan bir torpaqda cəmi cümlətəni açıq istəyirəm. 5 dənə ağıllı kişi lazımdır ki, bu vətəni idarə edə bilsin. 5 dənə nəfər kifayətdir. Böyük vəzifələr dolub nəzarət eləsin ki, bütün işlər öz prosesində geçsin. Yəni, ağır sənayeni bərfa eləsin, yüngül sənayeni bərfa eləsin, yeni texnologiyaların gətirilməsinə, hərbi sistemin bərfa olunmasında, düzgün silahların alınmasında və Azərbaycan özünün silah istehsal etməsinə, yəni imkanlar var, böyük imkanlar var, amma bunlar bunu eləmirlər, həqiqətən eləmirlər. Və Azərbaycanın öz elmi potensialını artırmaq, çünki təsəvvürcə nə qədər beyinlər qaçıb Azərbaycandan, alim insanlar hamısı gediblər, hara? Kimisi Rusiyadadır, kimisi Türkiyədədir, kimisi Avropadadır, kimisi Ərəb ölkələrindədir, Orta Asiyadadır. Yəni, hara bacarırlarsa özlərini yerləşdirirlər, məsələn, alimlərimiz. Halbuki, böyük imkanlar var ki, Azərbaycanda onlar gəlib böyük məqləbdə yaxşı pullar alsınlar və yaxud zavod fabriklərin açılmasında pambıqçılığı artırmaq olar, Orta Asiyadan pambıq almaq olar və böyük bir istehsal yaratmaq olar. Həm istəyir onu güneyində, həm istəyir onu quzeyində. Fərqi yoxdur. Çünki baxın, hər iki tərəfdən bizə böyük zərbə var. Həm Fars Molla rejimi vurur, həm Rus şovinist imperiyası vurur. Erməni artıq deyir ki, biz nə var? Mən hazıram hər şeyi. Bu Rusu burada saxlayan baba süzüm, süzsüz. Vaxtı kəndir mən Rusun vatsalıydım, nökəriydim, hambalıydım. İndi çıxıram, istəmirəm bu Rusu da. İstəmirəm bir bu Rusu. İlham deyir, yapışdırır ki, Zəngəzur yolunda Rusun FSB-si olmalıdır. Abana, mən istəmirəm, deyir. İstəyirəm ki, elə prama bir kərəmli yol açılsın. İndi siz təsəvvür edin, böyük projeylər həyata keçirilir. Amma bu bir qeyrətlər gedirlər, hardan yıxılanın yanında dururlar. Rusiyanın nəyi var? Bax, nəyi var Rusiyanın? Rusiyanın gəlib, sən necə Rusiya ilə olasan? Rusiya ilə ancaq gəlir, yaxşı içirdəsən onun meşəsini daşıyasan bura Azərbaycana. Dəmirini, filizini daşıyasan Azərbaycana. Rusiya həmişə belə olub da, bütün Evropa dövlətləri də, Amerikada tutsun, hamısı, Çinin özü də, neynir? Gətirir, Rusu içirdir, malını alır, aparır. Yaxşı qiymətdə də ucuzlaşdırır, alır, aparır.
Bunlar bacarmırlar. Bu dövlətdə oturublar. Bu dövlət idarə etmə formasında bacarmırlar ki, nəyi necə eləsinlər? Nə qədər qızıl almaq olar Rusiyadan, nə qədər meşə təsərrüfatı almaq olar, nə qədər dəmir filiz, müəyyən materiallar almaq olar ki, onları da Azərbaycanda yaxşı düzəldib xaricə satmaq olar. Halbuki Çin beləsini işləyir Rusiya ilə. Həqiqətən, Hindistan belə işləyir Rusiya ilə. Başqa dövlətlər belə işləyir Rusiya ilə. Amma bunlarsa oturublar, bacarmırlar belə işləri görməyə, həyata keçirməyə bacarmırlar. Niyə? Çünki başları yoxdur bunların. Başları yoxdur bunların. Xalqı da ki, acınacaqlı vəziyyətdə qoyublar. Həqiqətən də səsimizi də eşitmək istəmirlər. Ha. Ona görə də hamı böyük bir inqilaba hazır olmalıyıq. Böyük bir döyüşə hazır olmalıyıq. Həqiqətən də sizə deyirəm ki, üç istiqamətdə bu inqilab olmalıdır. Həm Sumqayıt, Bakı, Gəncə. Hər tərəfdən hamı buna hazırlıq görsün. Burada zəncir də işlədə bilərsiniz, daş da işlədə bilərsiniz, balta da, yaba da, of tüfənginiz varsa ondan da heç bir silahları da təhvil verməyin. Hamınız döyüşə hazırlaşın. Bu silahları elə belə yığmırlar. Qorxurlar. Başa düşürsünüz? Çəkinməyin. Hələ bunlar özlərinin əlində olan silahları da almaq lazımdır bunlardan. Həqiqətən sizə deyirəm. Xüsusi, yəni taktiki döyüşlər var ki, necə almaq olur bu silahları onların əlindən. Yaxşıca YouTube-da baxsanız, Google-da baxdarıb tapsanız, baxıb görəsiniz. Yəni belə xüsusi fəndlər var ki, həqiqətən də polis gedir, o silahını da almaq olur əlinə. Baxdıkən biz almışıq. Yəni bu işləri görmüşük. Ona görə sizə deyirəm. Yəni keçirən ruhdan düşmün. Hamı mübarizəyə, hamı döyüşə hazırlaşsın. Həqiqətən də oğlum ölüm savaşına qalxmalıyıq. Nə qədər dözəcəyik biz bu şeylərə? Nə qədər 6 milyon cəngavər kimi insanları qovublar Azərbaycandan. Başa düşürsünüz bu nə deməkdir? Bunların hamısına son qoymaq lazımdır. Hər şeyə. İstəyir Avropada olanlar olsun, Rusiyada olanlar olsun, hamı mübarizəyə hazırlaşsın. Azərbaycanın özündə də. Çünki bu elə bir döyüş olmalıdır ki, bir kərəmli PPK-nın gezdi Kürt komandasın. Rus şovunuz, yəni ki, emisarların hamısını həbs eləmək lazım, hamısını. Və yeni düzəmdə əlbət ki, Amerika ilə, İngiltərə ilə strateji müttəfiqliyi bağlamaq lazımdır. Yəni bu bizi eşidirlər, bizi başa düşürlər bizə. Strateji müttəfiqliyi bağlamaq lazımdır, iqtisadi, yəni ki, həm də ki, Azərbaycanda kim prezident olacaq, parlament olacaq, daxili siyasətə prezidentin qatışmağına icazə vermək lazımdır. Prezident xarici siyasətdən məşğul olmalıdır. Daxili siyasətdə isə inkişafın, yəni ki, daxili zavodların, fabriklərin inkişafı üçün nazirlik xüsusi bununla məşğul olmalıdır. Xalq nəzarəti olmalıdır. Xüsusi xalqın nəzarəti olmalıdır. Həqiqətən, həmin o nəzarətdə biz, yəni seçdiyimiz, qoyduğumuz insanlar hər 3 ildən bir, 5 ildən bir dəyişilməlidir. Həqiqətən. Yəni işlədin, elədin, tardı. Get, yeniləri gəlsin, baxsınlar, nəzarət eləsinlər. Bütün bölgələr üzrə nəzarətlər olmalıdır ki, həqiqətən də yentirik olmasın, allatmaq olmasın. O, əgər bir şey tikilirsə, həmin tikən adamın da ailəsi gəlib onun altında dayanmalıdır ki, yoxlama getməlidir. Nə o gəlsə onunla başına düşsə, yəni ki, cavab deysən. Deməli, sən yaxşı tikməmişsən. İşi o cürünə aparmaq lazımdır ki, hamı başa düşsün ki, rüşvətin kökünü kəsməliyik biz. Həqiqətən kim rüşvət alırsa, ona son qoymaq lazımdır. Mən düzgün başa düşün. Yəni, Qabil, mən bu qədər deyərdim, məni sənlə üzrlü hesab elə. Sən çünki yaxşı söhbət edirsən. Oğuz əcəyə, mən də tez bitirəcəm. Elə mən də tez bitirəcəm. Çox sağ ol, Zəki bəy. Oldu. Allah amanət. Allah amanət. Sağ ol, sağ ol. Dəyəl sağ ol, var ol Zəki bəy. Deməli, mən də tez bazar bitirməyə çalışırım. Sadəcə bəziləri mənə şey eləyir. Məsələn, bax, gödə bu qazini. Baba, bu qazini götür. Bu videonu xayiş edirəm. Bəyənim, paylaşıb, getsin o İlham Əliyevin qabağına çatsın ki, görsün ki, bu videonu. Baba, bu qaziyə mən bildiyim qədərlə ev verdilər də, baba, bu qaziyə ev verdilər. Ay kişi, mənə zəng eləyirlər. Mənə zəng eləyirlər. Deyirlər ki, Qabil, kömək elə ama, 50 manat. Necə kömək eləyim mən sana? Necə kömək eləyim? Deyirəm, mən kömək eləyim. Deyirəm, mən kömək eləyim. Mən sosialda oturan adamam. Necə kömək eləyim? Kimlərsə göndərsə pul, hə, pulum olsa kömək eləyərəm, birincisi. İkincisi, mən hələ ki, sosialda oturan adamam, mən necə kömək edim? Deyir ki, məni qoş efirə.
Qoşuram efirə, mülayim danışır. Demir, ha, İlham Əliyev, sənin vəzifə borcun demə, evlə, sosial təminatın birbaşa prezidentin vəzifə borcudur. Sərt danışmır. Mən də başlayıb, yəni adamı incidirlər. Deyirəm, birinci çıx efirə, çıxmır. 100 adamdan biri çıxır, ya ikisi çıxır, çıxırsa da sərt danışmır. Mən sadə demirəm İlham Əliyevi söyləyir. Mən sadə deyirəm, ən azından deyən ay İlham Əliyev, ay icra başsın, mən niyə bugün də olmalıyam? Sərt danışmır, dəyərli həmvətənlər. Ağlamayana pəpə yoxdur, ağlamayana məmə yoxdur. A qardaşlar, çıxın haqqınızı tələb eləyin də. Efir vaxtı veririk, görüntülü zəng elə. Tutacaqlarmı? Cəhənnəmə tutsun. Sən evə xeyrin deymirsə, evə gəlir gətirəmirsənsə, elə lütfi həbsdə olda yenə qonum qonşu, qohum əqrəba biləcək ki, həbsdə sən yenə uşaqları aç qoymayacaqlar. Uşaqları aç qoymayacaqlar. Yəni sən çöldə qalmanınsa axırıncı variant tutmayacaq. O da bax, məsələn, bizim Saatlının hansı kəndi idi o Saatlının şey, Dədə Qorqud kəndindən Gizir. Saatlının Dədə Qorqud kəndindən bizə çıxıb şikayət edən Gizir var idi. Bakıdan maskalılar getdi. Saatlı polisiylə bir yerdə həmən Giziri tutdular. Gizirə dedilər ki, iki şeydən birinə qol çəkməlisən, içəridə yatacaqsan. Çöldə məmurlara, İlhamın kat yoluna çox mane olursan. İcra başçısı, reis, hamı pul yığır yuxarı ötürmək üçün. Sən də burada durub onların əlinə ayağına dolaşırsan. İki şeydən birinə qol çəkməlisən. Ya narkotik, ya narkotika, ya da vətənə xəyanətə. Gizir deyir ki, görüb başqa şansı yoxdur, deyib vətənə xəyanətə qol çəkərəm. Fikir ver, neçə medal alan Gizir, qazi, əlil, hərbi əlil, vətənə xəyanətə yox, məcbur elədilər, heç olmasa narkotika qol çəkdi, getdi içəri. Gördünüz mü ay millət? Gördünüz, belə nə qədər oğlanlar içəridə yatır, xəbəriniz var mı? Nə qədər oğlanlar içəridə yatır belə, nə fayda, ki fayda? Xalq cəbhəsi sabah deyəcək ki, mən ana müxalifət, dədə, nə bilim, baba, nənə, xalaşqa müxalifət idim. Bugün hani o xalq cəbhəsinin saatlı şöbəsi, harada ölüb olar, gəbərib. Yoxsunuzsa bir yoluq deyin, yoxun, ölmüşük, biz bilək ki, ölübsünüz, yoxsunuz. Varsınızsa da səsiniz gəlsin də. Saatlının Dərə Qorqud kəndindən o gizir, veteran, qazi, əlil, körpə balaları olan o adam nə danışır? Ancaq haqsızlığa müxalif idi, haqsızlığa haykırırdı. Haqsızlığa haykırdığı üçün onu bastılar içəri. Ən azından bu belə hallar bütün rayonlarda baş verirsə, niyə xalq cəbhəsinin regional, ümumiyyətlə rayon şöbələri susur? Hani siz təşkilatlanmış partiyaydınız? Hani siz güclüydünüz? Nə oldu hə? İşıqlandırın da. İşıqlandırın da. Dəyərli vətənlər, peşt. Ona yemək verir. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Hər gün haqsızlığa görə tutulanlar olur regionlarda. Bir dənə də ən böyük dayaq dəstələri olan deyilən xalq cəbhəsidir. Xalq cəbhəsinin region sədirləri, rəhbərləri, yoxsa icra başçılarla bir-bir yola gedirlər. Necə deyim, uzlaşırlar. Neçə nəfər tutulubdu bu aralarda, regionlarda? Biz siz varsınız da. Ən azından regionlarda olan fəaliyyətdə fəallarınız, rəhbərləriniz yazsınlar ki, bu sosial şəbəkə fəalını
Tuttular apardılar. Həbs elədilər. Neynədilər? Deyirlər ki, Xalq Cəbhəsi tarixdə ən az siyasi məhbusu indi var. 10 nəfər siyasi məhbus var. Çünki Xalq Cəbhəsində adam qalırmı ki, bir siyasi məhbusda çox azın. Özünü qanından hamısı qaçır. Nəyin ki, Xalq Cəbhəsi Azərbaycandan qaçır. Kimin üçün varsınız siz? Deməli, salam qabil axşam dünən dediniz kömək edəcəm, etmədiniz. Nəyə kömək edəcəm cümdünüz, narahat edən? Xayiş edən 5 dəqiqəli qabil, 22 yaşım var, müəllim mesajı cavablandırın. Amma qurban olun mənə bəs necə dəstək olacaqsınız? Bu nədir? Sizin mənə cavab vermədiniz. Vətən müharibəsi qazisində xahiş edən dəstəyinizə ehtiyacı var. Maddi baxımdan canlı açanda 5 dəqiqəlik mənim kartımı sabitləyin. İndi mən sənin kartı qoysam, hamı deyəcək kart qoyaq. Qalq axşamız deyirdiniz, kömək eləyəcəm. Qoy bunu qoşaq, görək nə istəyir. Deyirlər, hər kəs mənim kartımı qoy efirə. Kartı. Demir, ha, məni çıxar efirdə danışım. Deyir, kartımı qoy efirə. Sən evdə ostra yat, mən kart qoyacam efirə. Nə üçün Qarabağ qayısısən? Torpaq azad edibsən? Sən İlham Əliyevin götünü təmizləmisən? Sən İlham Əliyevin marağının qurbanı olmuşsan? Sən Erdoğanın danaları üçün savaşmışsan? Sən İlham Əliyevin narkotik plantasiyaları üçün savaşmışsan? Sən İlham Əliyevə dəmir yumruq donu geyindirmək üçün savaşmışsan? O torpaqlardan bizə nə fayda var? Mən İlham Əliyevi rədd eləmək üçün mübarizə aparan oğlana kömək eləyə bilərəm. Bircə dənə qazi görmüşsün özümü. Evi eşiyi ola, problemi olmaya. Dolanışıq problemi olmaya, o səsini çıxarda. Görmüşsünmü elə bir şey? Mən görməmişim. Bir dənə gözü olmayan belə qazi var. Odur bir dənə. Bir də o birisi populyar olmaq istədi. O biri gözü olmayan. O deyir, namizədli zad verdi deputatlığı. Onu da sındırdılar. O da həm bir ara avtoritetlər, zatlar, onlar da belə çıxdı, bunlar belə çıxdı, nəsə. Bir dən gözü olmayan var belə, tozlu deyəsən. Bax o. Mən görmədim ki, elə bir qazi, zabit olsun, qazi olsun, əskər olsun, fərq eləmir, xüsus təyinatlı olsun, özündən başqa xalqı düşünsün. Xalq fəryad edir, xalq zülüm çəkir. Elə ancaq dedilər, mənim pensiyam, mənim əlilliyim, mənim siğortam, mənim qan pulum, mənim nə vay pulum. Siz mənim deməyin də, ən azından deyirəm, biz qazilərin mənim kəndimdə, bölgəmdə, ətrafımda heç biri medal almadı. Heç biri 80 manat almadı. Heç bir haqqımız təmin olunmadı. Heç birimizin. Xalq zülüm çəkir, xalq qan ağlayır. Bir-iki qazi var, görürəm, sosial şəbəkələrdə. Onlar da sıxırlar. Yəni, dəyərlə vətənlərim, amma xalq üçün, xalqın namusu üçün zülüm çəkən oğlanlar siyasi məhbusdur içərdə. Sigaret tapırlar çəkməyə. Bax, indi götürürəm, bax, zəng eləyirəm də, götür də. Bax, deyirsən, mənə kömək eləməyəcəksən. Utanmaz, utanmaz da. Utanmaz da. V işarəsini qoyub. Abi, bax, qazisən, sağ zəng eləyirəm, gücüm ona çatar ki, bax, efirə qoşum səni, çıx haqqını denə, haqqını istə. Bundan sən deyirsən, mənim kartımı qoy, mən özüm görsəməyim, ha, ora, nə bomba oğlansan, hə, sən, neçə yaşın var sən, bazar günə doxuyubsan mı sən? Hələ utanmaz, profil rəsminə də savaşın, bu qaniçən İlham Əliyevin o tərsinə və A hərfi, tərsinə A hərfi işarəsini qoymusan, bir ilhamın şəkilini qoymağın qalıb profilə. Özünüzü tanıyın, hə? Elə mətənəm, görürsün. İlhamın, buna bax, profil rəsminə bax, abun elə. Bunun profil rəsminə baxın, ha. Profil rəsminə baxın, ha.
vətən sevən İlham Əliyevin savaş simbolunu qoyubdu. Hələ savaş simbolu Rusiyanın V-sinə bir dənə də belə qoyubdu. Yəni biz o yolu gedirik. V, Rusun o V-sinin yolunu gedirik. Belə bir şey qoyubdu. Mənə deyir ki, sən deyir mənim kartımıza qoy, mənim vəziyyətim pistir də. Vəziyyətim pistir. E sənin kartı qoyduğu siyasi məhbusun kartını qoyaram da. Nə ağıllı deyir. Bilirəm, vəziyyəti pistir. Tankın altından çıxan oğlanlar polisin dubinkasından həbsdən qorxanda adam dəli olur dəli. Adam dəli olur dəli. Mən də danışmayayım da onda. Mən də danışmayayım da onda. Biraz puldan paradan alım, çəkilim qıraqda oturum. Salam, azad sözdə danışdınız. Mirzəli də... Bizə deyək. Bu başa düşdüm, bunu bildik. Bitti mi her şey? Ay, ay, oh, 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 oh. Vay, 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 vay. Demeli, değerli vətənlərim, değerli soydaşlarım. Oh. Allah, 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 Allah. Ölmədik bunu da mı eşitdi ya? Ölmədik bunu da mı gördü ya? Allah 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 Allah. Dəhşət, dəhşət, dəhşət. Hə bəy, bunu TikTok-da verəcəm. Birinci TikTok-da verin bu gözəl xəbərdir. Əziz həmvətənim, İlham Əliyevin oxuduğu məktəbdə elə bir biabırçı hadisə ortaya çıxdı ki, hansı gözə prezident aparatından 200 metr aralıda yerləşən məktəbdə elə bir dəhşətli biabırçılıq ortaya çıxıb ki, İndi bir az da mən ona TikTok'da deyəcəyəm. Bugün artık TikTok'da iki mövzumuz var. Nə səsdir orada? Bugün iki mövzumuz var artık. İki mövzumuz var, değerli vətənlərim. Birinci mövzumuz, İlham Əliyevin oğlanı, oğlan sevgilisi. Onu göstərəcəyəm. Onu ortaya qoyacağım, İlham Əliyevin oğlanını ortaya qoyacağım. İkinci, İlham Əliyevin oxuduğu məktəb, hansı ki prezident aparatından 200 metr aşağıda yerləşən məktəbdə dəhşətli biabırçılıq, dəhşətli biabırçılıq, boy, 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 boy. Ondan danışacağım. Üstəlik, İlham Əliyevin elə həmən məktəbdən, bilmirəm nə tər abicini düşüb o məktəbdən, həmən məktəbdən qızların bazarlanması, o dəhşət. Deməli, deyiləm, bunu mən deyəcəyəm, bunu mən deyəcəyəm. Bu, bəy, bu TikTok-a veriləsi xəbərdir, indi siz o bir xəbərləri atın, o bir xəbərləri atın mənə, onu verim efirə. Deməli, 6 saylı orta məktəbdən gedir söhbət. Deməli, keçdik başqa bir xəbərə. Kəmaləddin Heydarovdan danışacağım indi sizə. Kəmaləddin Heydarovdan danışacağım, deyəli həmvətənlərim. Mən də qabiləmsə, deyirəm sizə, Mehriban Əliyeva Kəmaləddin öldürəcək. Baxın, mən də qabiləmsə deyirəm, öngörənəmsə, irəlini görənəmsə, Kəmaləddin ya qəzada, ya zəlzələdən, ya vəlvələdən, ya da navicokdan öləcək. Kəmaləddin Heydarov öləcək, ya infarktan, ya zəhər. Bütün hallarda Kəmaləddin Heydarovu, Fövqəladə Hallar Nazirini öldürəcəklər. Qərar qəbul olunubdur. İndi bax, mənə indi general yazır, mənə indi generalımız, hörmətli generalımız yazacaq. Kəmaləddin Heydarov artıq diqqət saxlanılıbdır Kəmaləddin bugün. İndi o barədə yazacaq mənə. Düzdür, işə çıxmaqsa belə hallar ola bilər olsun, amma Kəmaləddin nəzarətdədir. İndi yazacaqla mən sizə çatdıracam onu. Dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, Kəmaləddin barədə çox sensasiyalı fakt deyəcəm az sonra Kəmaləddin Heydarov barədə. Qoy yuxarıdan məlumatı yazsınlar və mən başqa artıq bir hissə məlumatı almışam, hər ikisini bir verim ki, insanlar ayrıca kəsirlər, paylaşırlar, yəni narazılı olmasın. Buna qədər mən keçək qara pişik məsələsinə toxunum, buna qədər mən qara pişik məsələsini sizə verim, qara pişik məsələsi də önəmli məsələ idi. Qara pişik məsələsini önəmli məsələdir, qara pişik, onu mən sizə verim, qara pişiyi. Ya bilmədim, sənə nə vaxt dedim ki, göstərmirəm. Sizi demirəm mən, mən demədim siz göstərin. Bir cəyək o, bu bəyəfəndin qoşum. Mən demədim ki, sizə. Abəy, salam. Salam. Babək deyil adım verdim. Babək deyil adım verdim.
Ya şimdi ben demedim siz, ben umumi nezere tut dedim onu. Davay. Oldu. Oldu sağ ol. Yine de Gazi bele belelerde göstermedi. Ben neyineyim kardeş? Ben neyineyim? Göstermedim. Dedi ben haçan sağ dedim beni gösterme. Düzence elədim yəqin göstermek istedim. Dedi Babək deyil dedi. Bel elədi. Ad bu ne? Baş baş. Baş. Estağfurullah. Narahat olmayın da ne? Niye darıxıbsınız? 3 ay vaxt var da 2-3 ay vaxt. İşim yaxşı geçsə özüm gəlirəm oradan. Problemlerinizi həll eləyəcəm da ne? Niye narahat olursunuz? Adaptör ala. Al adaptör. Git. Öz kapı. Pişiyinle de senin sesin gelmesin. Değerleme deme yatıp. Değerli vatandaşlarım, değerli soydaşlarım. Gəlin qara pişik məsələsini toxunaq. Dünən TikTok'da olmayan adamlar var idi. Bu arada Vilayət Eyvazovun ağzına birisi de yekə kökdən ötür ölür Vilayət Eyvazov. Bugün Vilayət Eyvazovun yalayacağı kökü göstərək. Vilayət Eyvazov. Vilayət Eyvazov, Vilayət Eyvazovun belə göklərdən xoşu gəlir. Baba, camışın götü də bu boydadır Vilayət Eyvazov. Bizim kətdə qara camışlar var, yalaya bilərsən. Baba, Vilayət Eyvazov əsil götü. Baba, o bir də soxur başını, dilini o götün arasına sizin daxil işlər naziriniz. Bak, dilini soxur ora, elə yalayır, elə yalayır. Pişik balasını yalayan kimi bak. Vilayət Eyvazov, bilirsiniz, yekə götlərdən xoşu gəlir. Değerli mədənlərim, değerli soydaşlarım, keçəyini indi qara pişik məsələsini toxuna. Deməli, değerli mədənlərim, Kəmaləddin Heydar o barədə indi məlumat gəldi artıq, amma mən qara pişiyi verim, qara pişik məsələsini bitirək, keçək. Dostlar, başka məsələyə. Çünki TikTok'da yayılır, silinir. Düzdür, bəzi qardaşlar var, şounu paylaşırlar. Balalar var, paylaşırlar. Amma siyasiləşmiş nəyisə paylaşmırlar. Bilmirəm, onlara şou maraqlıdır yəqin ki. Dəyərləmədən qara pişik. Qara pişik, qara pişik çox önəmli məsələdir. Qara pişik. Getdik. İndi mən sizə qara pişik məsələsini çatdıracağam. Ya Allah. Aha. Bu tərəfə attım ki telefonu, bu bir telefonu zəh gələndə söhbətimiz yarım çıx qalmasın. Deməli İradə Babayeva, birinci İradə Babayevanı göstərim sizə. İradə Babayeva, prezidentin nəyidir İradə Babayeva? İradə Babayevanı prezident neft şirkətində işləyəndə oradan gətirib, hələ o zamandan gətirib. İradə Babayeva, Nərmin qızı. İradə Nərmin qızı Babayeva. Prezidentin İşlər İdarəsinin sektor müdürü, sektor müdürüdür prezidentin İşlər İdarəsinin. Birbaşa prezidentə amcığını yalatdıran adam bax budur, İradə Babayeva. Birbaşa prezidentə amcığını yalatdırıb bu. Bax, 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 bu İradə Babayeva, bax, bu qadın birbaşa İlham Əliyevə ta neft şirkətindən İlham Əliyevə amcığını yalatdıran olubdur. İndi də yalatdırır, indi də mamarozalıq eləyir, üstəlik indi çox şey eləyir. Baba, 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 bax, bax, dəyərli həmvətənlər. Yubqan cırığına bax, götün burası görünür. Baba, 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 götə, baba, götə, baba, baba, götün burası açıqdır, bax, görürsün. Deməli, bu prezidentin işlər idarəsinin müdürüdür, neft şirkətindən gətirib. Bu elə bel adam deyil, ha, bu brani boynu maşındakı qız. Elə bel adam deyil, 56 yaşı var, yoxsa neçə yaşı olsa da ata ilə balanı düşmən eləyər. Gəlin görək bu kimdir və qara pişik məsələsindən bunun nə əlaqəsi var? Diqqətlə qulaq asın. Və videonu kəsin başqa auditoriyalar üçün mən də şeyliyim, paylaşım. İradə Nərmin qızı Babayeva, prezidentin işlər idarəsinin sektor müdürüdür, onu prezident düz gətiribdir neft şirkətindən. Orada ikən prezidentin məşuqəsidir, birbaşa prezidentə yalatdırdığı şeydə nə tökürsə mıtığına ləzzətli dadır da o yalamaq. O mıtığını yalamaq İlham Əliyevə ləzzət edir. Deməli, İradə Babayevanın oğlu İlkin Məmmədov Milli Məclisin, baxın ha, diqqətə, bunun oğlu İradə Babayevanın İlkin Məmmədov Milli Məclisin xarici siyasət əlaqələrinin şöbə müdürüdür. Üstəlik, xarı bülbül gül tükənlarının bütün hamısının rəhbəridir. Buna baxın. İlkin Məmmədov 8 noyabrda prospektdə piyadanı vurdu, piyada öldü, başqa biri yaralandı. Piyadanın ölümünü örtbasır eləmək üçün İradə Babayeva
İradə babaya, Beylər Əyubova xahiş etdi və əvəzində İşlər İdarəsinin keçmiş müdürü Oktay Şahbazovun əli ilə, prezident aparatının Almaz Park yaşayış məntəqəsindən 3 dənə mənzil, 3 dənə ev mənzili Beylərə verib, Beylər Əyubova verdi, oğlunun ölüm işini, yaralanma işini bağladı, Piyanoluq cəmatı qırmışdı, maşınla vurub öldürmüşdü. Deməli, Beylər Əyubov evin ikisini İlham Əliyevə veribdi, yəni pulunu mu, nəyini mi, birini özünə götürübdü. Həmçinin İradə Babayeva dediyinə görə, Eldar Rzayev, Mehribanın protokol rəisi, fikir verin, İradə bu adam gör, nə tər bir adamdırsa, bu adam nəyə qadirdirsə, Mehribanın protokol rəisi Eldar, buna çıxır ki, prezidentin işlər idarə üzrə müdürünə. Sən kim adam, çox cadugar adamsan, Mehriban xanım səni bilir, səni sevir, sən çox cadugar adamsan. Deməli, Mehriban xanımın xahişidir ki, bir dənə cadugar, sizin bir dənə güclü cadugar tanıyırsınız, onu Mehriban xanım istəyir. Deməli, İradə Babayeva dediyinə görə, İradə Babayevan özünün dediyinə görə, Mehriban Əliyevanın protokol rəisi Eldar Rzayev Mehribanın xahişi ilə İradə Babayevadan Mehribanın tapşırığı ilə ciddi problemləri həll etmək üçün ən güclü cadugar, cadu əməl edən adam istəyibdir. Mehriban, İradə Babayevan Mehribana tanıdığı Rus əsirli Nadejda adlı Rusiyadan cadugarı gətirdirdi. Bu cadugar ancaq pişik öldürmək pişiklərin qanınla, pişik kəsib pişiklərin qanınla cadu eləyir. O cadugar artıq 3-cü 2 ildən artıq, 3-cü ilə yaxındır ki, Mehriban əvvəl Romadan, zaddan, oradan, buradan gətirdi, uşaq kəsirdi, nə bilim, oğlan uşağı, qız uşağı. Gördü, mən bunu bilirəm. Üstəlik, Mehriban Əliyeva məqabili susturun göstərişi vermişdi mənə, daha doğrusu cindarlarına. Qabili də susturanmadı cindarları. Ona görə Mehriban Əliyev o cindarlardan necə deyirlər, soyudu da, inam etdi. Ona görə Mehriban Əliyev daha güclü cadugar istəyibdi. Deməli, Mehriban Rus əsirli Nadejda adlı cadugarı gətizdirdi. O cadugar artıq 3-cü ilə yaxındır ki, 2 ildən artıq 3-cü ilə yaxındır ki, Mehriban və İlham Əliyevin ətrafındadır. İlham Əliyevin əsasən də xarici siyasətdə, xaricə gedəndə, xarici ölkələrə gedəndə İlham Əliyevi müşahidə eləyir, təhlükələrdən qoruyur İlham Əliyevi. Hər xarici səfərdə yanında o cadugarı səfərlərdə prezidentin işlərinin yaxşı getməsi üçün o həmin Nadejda cadugar İlham Əliyevin yanında olur. Hər xarici səfərin uğurlu keçməsi üçün, məsələn, İlham Əliyev gecə səhər, məsələn, Brüsselə gedəcəksə, axşamdan 10 dənə qara pişik gətirirlər, hansı ki İlham Əliyevin qara pişik ferması var, qara pişik sığınacağı var, İlham Əliyevin orada pişiklər yetişdirirlər İlham Əliyevin caduları üçün. Deməli, 10 dənə qara pişik gətirirlər, İlham Əliyevin sarayına salarlar, İlham Əliyevin ətrafında yatdığı yerdə 10 dənə qara pişik olur səhərə kimi və səhərə yaxın həmin qara pişikləri cadugar gəlir, öz əllərinlə bir-bir pişikləri kəsir, əllərinə əyaqlarını qara skoçdan bağlayır. Qara pişikləri kəsir, qara pişiklərinin hərəsinin qanından bir qaşıq götürür, nəyəsə qatır, nəsə oxuyur, onu İlham Əliyevə içirdir. Sonra paltarın bəlli bir yerinə sürtüşdürür, nə qarır bilmirsən, axırı ki, qara pişik cadusundan çox dərinliyini demişəm, izah eləyərsən mənə incəliyini. Deməli, qara pişik cadusundan istifadə edir. Və İlham Əliyev xarici səfərləri 2-3 gün sürərsə, özünlə təyyarəyə 10 dənə də qara pişik mindirir. 10 dənə qara pişik mindirir təyyarəyə. Az ki, düşəndə də o pişiklər yığılır, pişik şeyləri var belə, yığılır ora. O pişiklər otelə aparılırsa, İlham Əliyev qalırsa, ora aparılır pişiklər. Nadejda ilə bir yerdə qalır, o cadular oxunur, ayinlər, cadular, nələrsə oxunur. Sabah hansı ki, Brüsseldə, sabah hansısa bir qol çəkmə var, sabah hansısa bir ikinci gün, üçüncü gün Davosda nəyəsə girəcək, onda axşamdan qara pişiklər yenə kəsilir, yenə oxunur və İlham Əliyevin işləri yaxşı getməsi üçün. Deməli, dəyərlə vətənlərin, dəyərli soydaşlarım, deməli, bircə dəqiqə.
İlham Əliyev, Mehriban Əliyeva ömrü boyu, hətta qızları Leyla Əliyeva ömrü boyu cadugarlarla işləyir. Ömrü boyu cadugarlarla işləyir. Yeganə razı qaldıqları cadugar bu qara pişiklərlə cadu eləyən Nadejdadır. Nadejdadır. Deməli, bu cadugarı bəyəniblər bir neçə illərdir, yanlarından heç aralamırlar. Buna görə iradənin və yaxınlarının hər bir qanunsuzluqlarına göz yumurlar. Cadugarı iradə tapıbsa, üstəlik dandığını, mıtığını ta gənc yaşlarından neft şirkətindən İlham Əliyevə yaladırsa, iradə, ona iradə yaşıl işıqdır. Misal olaraq bildirim ki, iradənin 68 yaşı var. 68 yaşı var, buna baxa ki, cavan qız əvəzində çaldırmaq olar buna. Buna baxa, bunu nə? Aa, qabil sevənlər əmizdirsin buna. Aya, buna baxa, aya, boo, 68 yaşa bax, aya. Ay millət, atı pul görürsünüz adamı necə cavan saxlayır, aya, pul olan ölmək bilmir, aya. Buna bax, bax, cavanlığa bax, aya, 68 yaşı var, aya, götə bax, götün yarısı çöldə də, aya. Ay qardaş, görürsünüz, Zeynəb Xanlarova baba. Ay, mən anadan olmamışdan o nətər oynayırdı, əllərində belə-belə qaldıra-qaldıra, indi deyil oynayır, bax. Görürsünüz mən sən, pul olan ölmür, ək. Ay, deyəcəz, Heydər Əliyev niyə öldü? Heydər Əliyev Bəylər Əyyubov zəhərlədə öldürdü də. Putin komandasını düzəldirdi də. Kadirovun da atasını öldürdü, Kadirovu qoydu. Heydər Əliyevin çamadanını daşıyan idi Putin. O Putin'i, Putin Heydər Əliyevin üzərində bu qədər baskı eləyənməz də axı. İlham Əliyev kimi ağzına verənməz də axı. Ona görə Heydəri öldürdürdü ki, gətirdi də, oğlunu qoydu də yerinə. Bunu İlham Əliyev də bilir ki, atasını Putin öldürübdü. Burada nə var ki, qeyri-adi? Pul olan ölmür, pul hələ indən sonra bazarda böyrək satacaqlar. Ürək, böyrək, pulun var, orijinalını alacaqsan, Nemeski, pulun yoxdur, Kitayski alacaqsan. Ürək, böyrək, dalaq, qaraciyər, dirsək, valla beyin də alacaqsan, nə zaman gələcək, beyin. Buradan qafağı açacaqsan, bolt qayqa, ay usta, gəl bura. Aynən baş həkimi, gəl bura, bu mənim beynimi dəyişir, bu xoşuma gəlmə, çox da olur. Təzə bir, təzə format olunmuş beyin sal ora. Belə olacaq, da nə? Getdi. 68 yaşında olan bu iradə Babayevaydı da bu qancığın, İradə Babayevanın 68 yaşı var, indiyə qədər aparatda çalışır, Azərbaycan və Türkiyədə otellər şəbəkəsi, binalar tikdirir, büdcədən küllü miqdarda pul mənimsəyir, iradə idarənin malını talan edir, rüşvət müqabilində işə düzəldir insanları, insanların adı işə gedir, amma özləri işdə yoxdur, özünün işlədiyi idarədə 90% qohumları çalışır, gəlini könül Rzayevadan tutmuş, hamısı yüksək vəzifələrdədir, öz yanına düzəldirdi. Keçmiş spiker Oktay Əsədovla qudadırlar. Oktay Əsədovla qudadırlar. İradənin dediyinə görə indiki spiker sahibəni Mehriban Əliyevaya məsləhət görüb sahibəni spiker bu təyin elətdiribdi. Ona görə də spiker İlkin Məmmədovun, yəni iradənin oğlunun gül biznesinə göz yumur. Milli Məclisin bütün tədbirlərinə deməli və devlət əhəmiyyəti bütün tədbirlərə xarı bülbül gül tükən, yəni bunun oğlu İlkinin xarı bülbül gül tükənindən güllər gedir deməli məzarlıqlara, abidələrə, sonra baha qiymətə gedir, sonra təzdən oradan yığılıb gəlib, təzdən kimlərəsə satılır. Həmçin İradə Babayevə Mehribana daha da, Mehriban Əliyevaya daha da yaxın olmaq üçün Mehribanın deməli qələm müdürü deyək də, işlər müdürü Eldar Rzayevə Almaz Park yaşayış kompleksindən 3 ədəd ev verdiribdi. Bu yaxın günlərdə həmin evlərdən birini Eldar Rzayev 700 min azeynə satdı. O da satıb ölkədən çıxardır. Ağıllı adamdır, bilir ki, bunların sonu gəlibdir. Mehriban Əliyevanın da görürsünüzmü? Özəl işlən müdürü, qələm müdür deyilir. Katibəsi də katibi. Deməli, görürsünüzmü? O da şeyin sərvətini çıxardır. 700 minə deməli çıxardır. Rüşvətin böyüklüyünə baxın. Deməli, dəyərlən vətənlərim,
Değerli soydaşlarım, İlham Əliyev Nadejda adında cadugar saxlayır. 2 ildən artıq 3 ilə yaxındır. Nadejda adında cadugar ancaq pişiklərlə cadu eləyir. Deməli, pişiklər, deməli gördünüz 10 dənə pişiyi salır İlham Əliyevin otağına. Hansı ki, sabah İlham Əliyev hansısa xarici səfərə gedəcək. Putin onu döyməsin, nə bilim, Avropa, Amerika onu kakalamasın deyə pişiklərlə oturur, durur, giyir. Və orada Nadejda deyir, ürək sözlərini pişiklərə danış. Sabah nə istəyirsən, məsələn, görüş sən necə istəyirsən keçsin, hamı sənə möhtəşəm salam versin. Belə, nə istəyirsənsə, onu pişiklərə danış, danış, danış. İlham papuqay kimi danışır, pişiklərlə söhbət eləyir. Orada mənə belə, paşinanın başına belə vurdum. Həm belə sinəmi qabaq elədim, bürüşmədim. Mənə çətin suallar verilmədi, hər şey gözəl oldu, hər şey qəşəng oldu, mənə hörmət qoydu. Belə pişiklərə danışır, danışır pişiklər də ətrafında, mama verə-verə. Sonra səhərə yaxın Nadejda gəlir pişiklərin hamısını kəsir, hərəsindən bir qaşıq alır, qarışdırır, dualayır, tüpürür, içinə siyir, sıçır, nağarır, ilhama içirdir. İnsanların qanını içdiyi bəs eləmir, indi də pişiklərin qanını içir. Deyəcəksiniz, ay Qabil, İlham Əliyevi kim neçə ildir tanıyır? Bax, neçə ildir tanıyırsınız İlham Əliyevi? Mənə deyin, İlham Əliyev prezident olmamışdan qabaq, götünü qumara qoyanda, arvadını qumara qoyanda, ondan qabaq Moskvada, birazdan deyəcəm onu TikTok'da, ondan qabaq Moskvada Natasha'nın dallağını yalayanda, ondan qabaq İlham Əliyev daldan Moskvada vurduranda, kim vururdu ona, onu da deyəcəm sizə. Bir dənə mənə deyin ki, İlham Əliyev it başı sığallayıb. Bir dənə mənə deyir, bir dəfə Cəmi İlhamın qolunda qartal görmüşəm, qolunda qartal. O da ərəblərin qartalı idi, deyir, qo mən də uçurdum. İlhamın bir dəfə qolunda ərəblərə görə ha o da. Başqa İlham Əliyev, hər hansı bir heyvanın başını sığalladığını görmüsünüzmü? Heyvanı qoyun qırağa, bir dənə uşağın başını sığalladığını görmüsünüzmü? Görənməzsiniz. Ancaq ən azından son bir ildə, Ən azından 3 dəfə prezidentin qara pişiyin başını sığallamağını görmüşük. Qardaş, nə oldu Şuşaya gedir, Şuşaya qara pişiy qabağına çıxır, başını sığallayır. Başını. Qardaş, Şəkiyə gedir, orada da qara pişiy qabağına keçir, başını sığallayır. Qardaş, Füzuliyə keçir, qara pişiy. Hə, bu sizə təəccüblü gəlmədimi? Nədən İlham Əliyev o qədər heyvan, ceyran, cüyür bıraxır, danalar, inəhlər, Lukaşenko camışın başını sığallayırdı. Nə tər İlham Əliyev heç bir heyvanın, hətta insanın yox, ancaq qara pişiyin başını sığallamaqdan başqa bir şey görməmişik, özdə ən azı bir ildə 3-4 dəfə pişiyin başını sığallayıb, qara pişiyin başını. Deməli, Şuşada qara pişiyin başını sığallayıb, Şuşaya gedəndə orada da kəstirib pişik. Deməli, orada da kəstirib pişik. Fikir verirsin? İlhamı birbaşa pişiyə cadulublar. İlhamın cadusu pişikdən əlaqəlidir. Pişikdən. Biləsiniz ha. Mən də bu cadunu açdımsa elə bir Nadejdanın qulaqlarından tutdum belə bir abort fırladım ağzına verdim bax belə Nadejdanın. Və salam. Bu cadunu ki açdın, açıqladın iç üzünü hələ bu qədər də adam bildi. O cadunun yarıdan çox onu məhv elədiniz siz. Artıq İlhamın ölümünün fərmanını verdim mən. Baxın, sizin eviniz cadu əməl var. Mən hər zaman demişəm. Sizin eviniz cadulanıbsa. Bax, bilirsən evində cadu var, özdə ağır cadu var. İşlərin düz getmir. Amma cadunu tapanmırsan, açanmırsan, bozduranmırsan, ağır cadudur. Eləmi? Amma sən bunu bilirsənsə, yox, bilmirsənsə, işlər gəlir başa, dayanmadan gəlir, dayanma, bəla bir yandan gəlir. Elə başını sallayıb gedirsən, bu öldü, o çezdi, ev uçdu, dana öldü, o birisi öldü, uşaq xəstə, o belə gedirsən. Daha da cadu təsir dairəsini gücləndir. Amma birdən qabil kimi oğlan gəlir, deyir, qaqa, nə oldu, sən yaxşı idin, birdən bir 6 aya söndü sənin çırağın. Sənin xəbərin var, sənin düşmənçilik eləyin, baldızın, nə bilim, bacanağın, ya nə bilim, nəyinsə sənə cadu eləyib, ha. Sənin 100% rayonunda 3 dənə cadugör filan kəsdə, öyə də pis əməllər o eləyib, 100% o eləyib, ha. O ilə də o sənə əməli. Uşə, bax, bunu bildinsə, yadındadır mən onun adamı gəlmişdi sənə evə. Uşə, sən bunu bildinsə ki, sənə evə cadu olunub, özlə filan kəs tərəfindən olunubdur. Onun cadusunun da içini siktiniz, özünün də ağzına verdiniz. Qutardı onun cadusu. Söy, İlham Əliyevindən sonra ölümünü sayın. Ölümünü sayın, gözləyin. Bunu qabil açdı, ha.
Qabilaş, ama namus söz verirəmsə, bu qara pişikdir, ala pişikdir, uşaq başı kəsməklərdir, ayinlərlə, mehriban, hamısını sizə subut eləməsəm uğraşam. Eləyəcəm su. Ayam abi, su gətirən yoxdur. Məni işləm var mı orada, gəlsin bura görək. Məni işləm var mı orada? Hə, dəyərli vətənim, dəyərli soydaşlarım, görə bir su gətirəcəyiniz, su da verimləşmək. Hə, dəyərli vətənlərim, indi sizə yaxşı şeydən danışacağım. Qara pişik məsələsini bildiniz də? Anan çağır bura. Dəyərli vətənlərim, dəyərli soydaşlarım. Kəmaləddin Heydərovdan da danışacağım və efiri saxlayacağım. Dəyərli çox xəbərlərim çox. Burada vermədiyim xəbərlər var. İcazə verin, onu da TikTokda verim. TikTokda. TikTokda verim onu da. Deməli, dəyərli vətənlərim, dəyərli soydaşlarım. Kamran, bu kimdir o? Nədir bu? Kimdir bu elə? Dəyərli vətənlərim, indi mən sizə nədən danışacağım? Kəmaləddin Heydərovdan. Hazırsınızsa, Rusiyanın prezidenti qeyri-legitim elan edən fərmanı imzalanmağa hazırlaşır. Rusiya prezidenti Vladimir Putin Alyaska torpaqlarının Amerika Birleşik satılmasını qeyri-legitim elan edən bu hələ bilinmir nə olacaq burada. Deməli, dəyərli vətən, baxaq ki, burada nə idi? Son dəqiqə Biden demişdi, açıq savaş girəcək. Açıq savaşa girəcəyini demişdi Biden. Görək nədir? Rusiya hökuməti ABŞ ilə Alyaska uğrunda müharibə variantını nəzərdən keçirir. Dmitri Medvedev Rusiya Təhlükəsizlik Şurasının sədr müavini. Nə deyib? ABŞ Dövlət Departamenti nümayəndəsinin sözlərinə görə Rusiya 19-cu əsrdə ABŞ Avropa Birləşmiş Ştatlarına satılan Alyaska torpaqlarını geri ala bilməyəcək. Bu qədər. Alyaskanın vaxtında bizə qaytarılacağını gözləyirdik. Müharibə artıq qaçılmazdır. Vav, Alyaska bilirsiniz də deyiləmə. Alyaska haradır? Bax, bu Amerikanın o birisi tərəf var. O birisi tərəf. Alyaska. Bura haradır Alyaska? Nəsə, bu tərəf üçün dəyərli vətənlərim, Amerikanın bu tərəfi var. Uç tərəfi. Şimal tərəf, Alyaska. Bu tərəfdə Kanadanın yanına bu var. Bu Kanadanın böyrü şimal tərəf. Bura dəyərlən vətənlərin Alyaska deyilən yerdir. Bu Alyaska uğrunda deyəsən savaş artıq başlayır. Deyəsən başlayır savaş. Dəyərlən vətənlərin dəyərli soydaşlarım, aşpa Azərbaycana sanksiyaları artıq Azərbaycan İlham Əliyevin anasını donbaldaşa az qalıbdır. Deməli, dəyərli dostlar, dəyərli həmvətən Kəmaləddinlə məlumatı verin, bitirim. Çünki TikTokda yayımımıza çox az qalıb, bax, ay dostlar. Çox az qalıb həm də. Həm də çox az qalıb. Dəyərli dostlar, dəyərli həmvətənlərim, getdik. Dünən Kəmaləddin Heydərov vəzifədən getməməsi üçün Mehriban Əliyevaya yalvarsa da xanım razılaşmamışdır. Kəmaləddin Heydərov da bugün ölkədən qaçmaq istəyəndə aeroportda saxlanılmışdır. O günü gətiriblər Dövlət Təhlükəsizlik Xidmətinə. Kəmaləddinə aid bütün sənəd, pasportlar, hər şey əlindən alınıbdır. Kəmaləddinin şəxsi təyyarəsinə həbs qoyulubdur. Seçkidən sonra Kəmaləddin Heydərov vəzifədən çıxarılıb həbs olunacaq. Hətta həbsdə də öldürüləcək. Ola bilsin, həbsə qədər infarkt zad, hansısa qəza deyib öldürüləcək Kəmaləddin, ya da həbsə salınacaq səsi çıxmasın, orada öldürüləcək Kəmaləddin, ümumiyyətcə Mehriban Əliyeva Kəmaləddini öldürəcək. Mehriban Əliyeva özü Azal rəhbərini dəyişdirib öz adamını gətizdirdi ki, məmurlar ölkədən qaça bilməsin. Çünki Cahangir də köhnə məmurlardandı, bunlar da köhnə komandadandı, Heydər Əliyevin komandasından. Yəni, bunlar bir-birini qırmırlar.
birbirini qırmırlar da, yəni xahişini yerinə yetirirlər. Köhnə dostlar, köhnə komandadır. Ona görə Azərbaycanın rəhbəri Cahangiri çıxardıb öz adamını gətirdi ki, Mehriban Əliyeva. Kim istəsə ölkəyə buraxsın, kim istəsə ölkədən buraxsın. Yoxsa Cahangir Əsgərovun vaxtında istənilən məmur nazir rahatca, hətta hərbi qurumların generalları belə rahatca xaricə gedirdilər, gəlirdilər. İndi Mehriban Əliyeva imkan vermir. Aldığımız məlumatlara görə Mehriban Əliyeva Kemaləddin Heydarovu öldürəcək. Bax, mən bunu deyirəm ha. Kemaləddini nazir görəcəksiniz. Nazir postundan ya ölü çıxacaq, ya da nazir postundan həbsə girəcək. O deyəcəkləri nazir vəzifədən azad edildi. Artıq o ev dustağı olacaq. Ev dustağı olacaq. Buradan Kemaləddinə səslənirəm. Ay Kemaləddin, ay sənin qələmin qır, səni öldürəcəklər. Hər şeyin əlindən almaq üçün öldürəcəklər. İlham Əliyevin sirrini bilirsən, ona görə öldürəcəklər. Əlində çox seksual kasetlər, porno kasetləri və dəhşətli sənədlər var, ona görə öldürəcəklər. Ay Kemaləddin, sən İlham Əliyevin cinayətlərinə şərik olubsan, ona görə öldürəcəklər. Ay Kemaləddin Heydarov, sən öləndən sonra qorxma, Putinin başqa sirrini bilən İlham Əliyev mehribanlar Leyliyə qədər öldürəcəklər. Ay Kemaləddin, sənin canın, o divin canı şüşənin içində olan kimi, sənin də canın mənim əlimdədir. Bax, mən deyirəm sənə, səni Mehriban Əliyev öldürəcək. Bəzilər deyir, Kemaləddin Heydarov qabil yoldaşı Fövqəladə Hallar Nazirində işləyib. Kaş Kemaləddin Heydarov mənə bir xeyri dəyərdi. Kaşka dəyərdi. Kemaləddin Heydarovun o qədər pulu var ki, və tək Kemaləddin yox, başqalarının da o qədər pulu var ki, onların hələ İlham Əliyevin, Mehriban Əliyevanın gözündən qıraq olan pullarınla Azərbaycanda 5 dəfə inqilab eləmək olar. 5 dəfə İlham kimi diktatoru devirmək olar. Ona görə kaşı Kemaləddin və ya Kemaləddin kimiləri mənə pul verərdi, kömək eləyərdi. Mən də xeyirxah işlərlə məşğul olardım. Kaşka. Ancaq bu gün ay neçəsidir? 24-cü il. 24-cü il. Yanvar ayının 23-ü saat Avropa vaxtına 19:47 bu günə kimi Kemaləddin Heydarovdan hələ yaralı barmağımıza bir çiş elədiyini görmədik. Bu gündən sonra bəlkə görərik, bəlkə sonu çatmış Kemaləddin bizə görün baxım eləyər və yaxud sonu çatmış bəzi məmurlar var, adlarını çəkməyim. Onlar bizim adamlardır. Məmurlar bəziləri kömək olar müxalifətə, bizim haqq yolumuza, haqq savaşımıza, onu deyəmərəm. Ancaq indiyə kimi hamısının canı cəhənnəmə. Dəyərləmədən, mən yenə deyirəm, bu sözü yadınızda saxlayın. Kemaləddin vəzifədən çıxandan sonra heç vaxt azad ol. Ya ölüsü çıxacaq, ya da ev dustağı olacaq, heç kim görməyib, həbsə girəcək, orada da öldürüləcək. Ya da həbsə girməyəcək, birbaşa infarkt vuracaq, öləcək. Mən nə yemişəm, belə sundan yanım. Xəstəlikdən ayılmışam, da nətər olmalı. Hə, indi isə xəbərlərim çoxdur, amma TikTok da var axı. Yazıq adamam da 5-10 matlıq xeyir görürəm. Lan Allah ömürsünüz, siz deyilə şey eləyirsiniz. Siz deyilə deyil, 5-10 matlıq xeyir görürəm o TikTokda. Qalmışdım belə, bu andan uşaq prav alır, o andan aləm dəyib bilmirəm, bu andan ev dəyişirəm. Bu andan ev dəyişirəm, görürsünüz, cemir cihazları gətirib töküblər, İlham Əliyev başına daş düşsün. Yazıq Alman devlət üçün bilmir mən nətək qorusun. Yazıq devlət, yazığım gəlir buranın polislərinə. Allah haqqı buların polislərinə yazığım gəlir mən. Buranın kriminalla, buranın federalla, yazığım gəlir. Amerikadan da kömək istəyirlər. Birinci dəfədə belə paza keçirlər, bir prezident, diktator, trilyonun adam bir bloger öldürmək istəyir. Bilmirlər nə təraya, elə şeylər danışaram sizə. Yox, vaxt olacaq danışacağım, deyim də haçan danışacağım sizə. İlham getsə də getməsə də, fevral-mart ayında danışacağım sizə, söz verirəm. Mart ayında danışacağım sizə, söz verirəm. Mart ayında. Getsə də İlham danışacağım, inan ki, dəhşətə gələcəksiniz. Ayaqlarınızın altından yer qaçacaq.
o qədər dəhşətli, o qədər biabırçı şeylər danışacaq. İlham Əliyev üçün biabırçı, sizin üçün dəhşət doğuracaq. O qədər dəhşətli şeylər danışacağım ki. Həmi gülmək istəyəcəksiniz. Həmi deyəcəksiniz, oy da, belə də göt verən prezident olaraq. Həm də deyəcəksiniz, yazıq Alman polisi, yazıq Alman xüsusi xidmət orqanları. Belə bir yaranacaq. 3-4 varianta düşəcəksiniz siz. Elə şeylər danışacağım ki. Getdi. Deməli, bu belə. Deyiləmədəm, Adil Əliyev vasitəsilə, Adil Əliyev bilirsiniz də, onun idmançılarından göndəriblər. 5 nəfər. Bilirik kimdir. Göndəriblər, yerləşdiriblər. İndi bir neçə yerdən qurub gəlibdir. Aydın məsələdir. Hamısı barədə almaq, xüsusi xidmət orqanları məşğul olur. Olur. Ancaq yenə deyirəm də, bunların milyardları var. Başqa hər cürə variant eləyə bilərlər bunlar. Məni öldürə də bilərlər, bəli. Ancaq narahat olmayın. Narahat olmayın. Biz gördünüz, onun Mirzəli ilə Tural nə tər and içdik. Nə danışırsa. Nəysə, uzatın. İlham Əliyevin məktəbində körpə uşaqları bazarlayırlar. İlhamın oxuduğu məktəbdə. Prezidentin aparatının 200 metr aşağısında 6 saylı məktəbdir, deyəsən. Prezidentin hər dəfə gedib sümsündüyü məktəbdə, baxış keçirdiyi məktəbdə qızların bədənini orta məktəb sahə şagirdləri necə satırlar. Vay anam vay, vay anam vay, nələr deyəcəm sizə nələr, boy, boy, boy. Bunu deyəcəm, bir də sizə nə deyəcəm? İnan Allaha, inan Allaha. Zeynal Nağdəliyevlə, İlham, Zeynal Nağdəliyevlə, İlham Əliyevin sikişməyinin danışacağım sizə dəhşətə gələcəksiniz. Zeynal Nağdəliyevlə, İlham Əliyevin dıllaq yalamağından danışacağım Moskvada. Boy, nələr danışacağım nələr. Ayağınızın altına yer qaçacaq. Harda? TikTok səhifəsi. Qabil Türkoğlu 12. Mənim adıma səhifələr çox açırlar. Ancaq böyük səhifəmizin 144.000-145.000 abunəsi var. Sən bir baxanda bil ki, Qabilin böyük səhifəsinin 144-145 bu civarda abunəsi var idi. Məsələn, bugün 144.000 nə qədər də abunəsi böyük səhifəmizin. Bir həftədə açılıb. Dünən yox sırağa gün açdığımız səhifə də 7.000-dir nə də abunəsi. İndi bax, canlı yayıma balaca səhifədə çıxacaq. 7.000 nə qədər də. Hə, indi orada dediyim xəbərləri... Necə ki, qara pişiyi orada dedim, 27.000 canlı izlədilər ha bizi, 27.000 izləməyən qutaranda 345.000 idi. Bəli, mənə hər kəs yazdı ki, qabir dedi, işıqları keçirdilər. Regionlardan yazdı, işi interneti kəsdilər, işıqları keçirdilər. Ona görə baxış tuşda aşağı. Bəli, evir bitəndə baxdım ki, 345.000 adam izləyirdi. Sözüm indi ondan gedim. Bu şey elədi ki, biz nə təhərdir dostlar. Bu TikTok elədi ki, canlı yayım silinir də. Canlı yayım silirik. Silinir daha doğrusu. Canlı yayım silinir. Ona görə bəzi yerləri şovları atırlar. Amma Kəmaləddin, İlham, İlhamı daldan sikişməyi, qayrıqları, o belə şeyləri üçün yaymırlar da. Qorxurlar. Ona görə gəlin canlı-canlı baxın. Ay dava, 8 dəqiqə mən yayıma çıxmalıyam TikTok yayıma. Ola bilər 5 dəqiqə gecikərəm. Ola bilər. Qabil Türkoğlu 12 səhifəsində çıxacağım. Qabil Türkoğlu 12. Və bu səhifədə bax göstərəm. Abunəsi də neçədir deyirəm sizə. Və dəyərlən vətənəm, abunə sayına baxın. Görürsünüz ki, Qabil elə belə, yəni bircə dəqiqə, aha, bir dəqiqə dəyərli dostlar. Telefon da o qədər yüklənir ki, Allah göstərin, dona dona durur. Qabil Türkoğlu 12. Bu səhifədə 7800-dən çox abunəm var, 7800-dən var. Bu səhifədə çıxacağım. Bircə iki video var. Bu səhifədə çıxacağım. Başladıq. Təqribən 10 dəqiqəyə canlı yayımda olacağım. 10 dəqiqəyə. Gəlin, hamınız gəlin. Gəlin, gəlin, gəlin. Burada sağ olun. Yadımdan çıxmışdı. Qabildən düzünə yazın, nə baxırsınız?